Axşamınız xeyir olsun. Hər vaxtınız xeyir olsun, hörmətli başçı Aqil müəllim. Əziz kəlbəcərlilər, dəyanəti ilə, vüqarı ilə Respublikada öz yeri, öz çəkisi olan soydaşlarım, dəyərli ziyalılarımız, axsaqqallarımız, analarım, bacılarım. Bugün bu möhtəşəm, yarlı yaraşılı sarayda çox gözəl, mötəbər bir günə yığışmışıq. Bugün mənim də ailəvi dostum, əzizim, sizin də ürəyinizin bir parçası olan Kəlbəcər ədəbi mühitinin nümayəndələrindən biri mayasını Ağdabanlı qurbandan, ruhuna qurban olduğum Dədə Şəmşirdən, Məmməd Aslandan, Bəhmandan, Sücayətdən, Murovdan alıb mayalanmış, tərtərdən boylanmış, ürəyində Kəlbəcərin bütün cizgilərini yaşadan Mirsəyyəf zamanlının 70 illik yubiley gününə yığışmışıq. Bu tədbirin arıya ərsiyə gəlməsində Aşıq Şəmşir Mədəniyyət Odağı İctimai Birliyinin sədri El Axsaqqalı, hörmətli Axsaqqal, dəyərli ziyalı Qəmbər Şəmşiroğlunun və millət vəkili böyük qayğı ilə elinə, obasına yarayan, dövlətin, dövlətçiliyin keşiyində dayanan hörmətli sayğılı Cavid müəllim Qurbanovun, eləcə Kəlbəcər rayon icra həkimiyyətinin başçısı Aqil müəllim Məmmədovun təşəbbüsü ilə, onların ürək sevinci ilə bax bugün bu məclis baş tutub. Bu şairə olan sevgidir. Bu Kəlbəcər ədəbi mühitinə olan sevgidir. Bayaq Aqil müəllimdən söhbət edirəm. Hansı Kəlbəcərli evin ocağının qapısını açsaq oradan misralar aləmə bülənd olacaq. Sazın sədası gələcək. Mirsəyyab sözün böyük mənasında şairdir. Əsl şairdir. İstəyirsiniz deyim. Deyim ki, söz tökülər, köz tökülər, iliyini sümürsən. Demirəm ki, istilikdə kömürsən. Şeir üçün əriyən bir ömürsən. Alışmağın, yanmağın da təhri var. Söz başına fırfıra tək fırlanır. Dayanmayıb axıra tək fırlanır. Vallahi ayaqın məlum, könlü eldən ilham alıb durlanan. Eşidirsiniz, hər sözünün möcüzəsi, sehri var. Dayanmadı qırağında dünyanın, pilta oldu çırağında dünyanın, sənət adlı, şeir adlı barağında dünyanın. Eşidin və bilin, el bilir ki, bir Mirsəyyah möhrü var. Mirsəyyah möhrü var. Mirsəyyah. Bugün bu möhtəşəm tədbir artıq start götürdü. Mən indi o böyük şairimizin, o dəyərli ziyalımızın ömür yoluna nəzər salmaq üçün istəyirəm bir video çarxa tamaşa eləyək. Buyurun. Kəlbəcər rayon qəzetinə, redaksiya, yenilik qəzetinə redaksiyası zəng elədim ki, Mirsəyyəf var sizdə, Mirsəyyəfın şeirlərindən yığdığınız o bir qəzetdə nə qədər şap eləmişsiniz, onu mənə göndərə bilərsiniz. Dedilər, baş üstə göndərər. Yox, qəzetlərdən mənə göndərdilər. Mən o qəzetdən bir 10-12 şeir oxudum. Ardıcılın şeirlərin dalbadal gedən şeirləridir. Və gördüm ki, həqiqətən də Mirsəyyəf mənsub olduğu Kəlbəcər ədəbi mühitinin ən gözəl şairlərindən biridir. 5 ildir yuxuda torpaq görürəm. Bir at sahibini kişniyib gəlir, 5 ildir yuxuda papaq görürəm. Bu dərdin, bu qəmin az olmur biri, 5 ildir fəsinin yazı olmur biri, gördüyüm yuxunun düzü olmur biri, 5 ildir yuxuda çıraq görürəm. Məni satandına atın dağlara, bir çəngə mamıra satın dağlara, bəliyin dumana qatın dağlara, 5 ildir özümü ayaq görürəm. Bala həsrətindən ağarıb başı, dərdi dilə gəlsə, keydər daşı.
Yatanda quruyar qorxur göz yaşı, 5 ildir anamı oyaq görürəm. Bir səyyaf gəzdirir baş xəyalları, 40 ərşim quyuda daş xəyalları, balda şirin olan boş xəyalları 5 ildir özümə dayaq görürəm. Könül candan ayrılan kimi Kəlbəcərdən ayrılan bir kəlbəcərli var. 1992-ci ildən bəri dağların gözəlliyini və həsrətini yaşayan bir dağlar oğlu. Qələmi ot kimi vərəqləri dağlayan bir şair var. Haqsız Qarabağ olaylarında əskər balasını itirən bir ata var. Kəlbəcər və doğulduğu Ağyataq kəndini ağ yuxularında görən bir şair. Müsəyyaf Zamanlı. Qan süzülən bulaqları gözümdə, həsrətimin cığırları üzümdə, necə tapım bu dözümü özümdə, dəli dağım, ləlim, zərim, ata yurdum Kəlbəcərim. İstəyə qismətən güman qalmadı, yandı bir səyyafda iman qalmadı. Ahım dağda daşda duman olmadı, bürüdümdür baştan başa kölmə. Mən bir Kəlbəcəri kimi və Kəlbəcərin sözə poeziyaya qiymət verən insanları adından deyə bilərəm ki, Müsəyyaf Zamanlı fəxr olunması Kəlbəcərlərdəndir. Müsəyyaf müəllim Kəlbəcərin ağrılarını yaşayan və bu ağrıları ürəklərə daşıyan istedadlı bir şair olmaqla yanaşı, həm də şəhid atasıdır, gözəl müəllimdir. Ölkə rəhbərimiz onun bu əməyini qiymətləndirib, onun əməkdar müəllim fəxri adı ilə təltif edib. Kəlbəcərin hər qarış torpağını ləl cəvahir bilən, ləlim zərim, ata yurdum, Kəlbəcərim deyən şair üzünü Tanrının dərgahına tutub, Qarabağa, Kəlbəcərə göndər məni, göndərməsən, Qaradaşa döndər məni, deyir. Kəlbəcərin gözəl şairləri, Dədə Şəmşir, Ənvər Rıza, Məmməd Aslan, Şamil Əskərov, Sücayət, Bəhmənlə yanaşı, Müsəyyaf Zamanlı da hər bir Kəlbəcərinin sevimlisi və hər birimizin hər zaman yaddaşında qalan gözəl insanlardandır, şairlərdəndir. Biz onunla hər zaman fəxr edirik. Müsəyyaf Zamanlı gecələr yataqda dizi qaynayan, yuxusunda qurd uluyan, bəzən poeziyanın dili ilə Kəlbəcər dağlarından itkin balasını istəyir. Şairlərə heç kim kasıb deməsin, şairlərin sərvəti qəm kədərdir. Yazdığından əgər qazaş gözləsə, belə şair dilənçidən betərdir. Bir şairin Murov yadına düşəndə xəyalı girov düşür. O şairin heç Murov yadından çıxmır. Neçə illərdir ki, Şuşanın, Kəlbəcərin, Laçının, Qobaxtının ümumiyyətlə işğal olunmuş dağların dağlar oğullarını dağlar yaxınına qoymuş. Getmişdim ki, həsrətimə çəm çəkəm. Getmişdim ki, ayağına diz çökəm. Getmişdim ki, ürəyimdə qəm çökəm, dağlar məni yaxında qoymuş. Zirvəsinə çəndən pərdə çəkildi. Bulut gəldi, göydən leysan töküldü. Məni gördü, kəhrib daşa büküldü, dağlar məni yaxında qoymuş. Daldalandı çiçək məndən, gül məndən, üç çevirdi çəmən məndən, çöl məndən. Zümrüt bulaq əsir gəldi dil məndən, dağlar məni yaxında qoymadı. Bu nə gündür mən düşmüşəm, ay aman, yoxsa mənim öz ahımdır bu duman. Görüşməyə da qalmadı bu güman, dağlar məni yaxında qoymadı. Müsəyyahın ehtibarın sınadı, fərsiz olduğuma qınadı, dar da oldu, söz dilimdə qanadı, dağlar məni yaxında qoymadı.
Əmir Səyyafın şeirlərini oxuduqca ki, vətənə, vətənə, vətənpərvərliyə, insanpərvərliyə yazdığı şeirlərini oxuyanda həmişə gözümün qabağına məzahir gəlir ki, Mir Səyyaf dediyi sözü boş yerə deməyibdir. Mir Səyyaf həm sözü deyibdir, həm onu əməl edibdir. Yəni, oğul böyüdür, torpaq yolunda oğlunu şəhid verib və Mir Səyyaf, məsələn, yazanda gecə xuda görəndə məzahiri, yəni, qədir sürmüşəm, dizim ağrıyır və yaxud digər şeirlərində belə bir ata, belə bir şair ancaq məzahir kimi oğul böyüdə bilər. Ürəyində göz bişirən Mir Səyyaf zamanlının hər il durnalar qaydanda durna qatarı yox, dərd üzümü onu için-için göynədir. Gələr dərdin düzümü, yaş əridər gözümü. Hardan alım dözümü durnalar qaydanda? Mir Səyyaf da quş ola, durnalara qoşula. Gedib yurtda daş ola, durnalar qaydanda. Halaldan halaldır duzu çörəyi. Abur, həya, ismət Kəlbəcərdədir. Axtar axsaqqalı gör ağ bir çəyi. İnsanlığa hörmət Kəlbəcərdədir. Tarixin izi var lal qayasında, dilləndirsən olar dil qayasında, görən necə bitir gül qayasında, gözəlliyə heyrət Kəlbəcərdədir. Zirvədə şəmşir var, qurban atası, Məmməd yanıq kərəm dağlar butası, sücəyətin ahı ərşə çatası, əvvər ki, hikmət Kəlbəcərdədir. Yaranmayıb qəmkeş kimi bir aşıq, Bəhmən də, Şamil də yurda yaraşıq, ola bilməz başqa söhbət danışıq, bu mənəvi sərvət Kəlbəcərdədir. Mir Səyyafı bir ara yığışdıq ki, səni həccə göndərək, get. Orası çox qəribə bir sözdür, dedi ki, və o sonra şeirə çevirdik. Dedi, mənim Məkkəm də, Mədinəm də Kəlbəcərdir, mənim hərcə getməyə hacət yoxdur. Mən Kəlbəcərə aparın, Kəlbəcərə qaytarın, elə mənim Məkkəm, Mədinəm oradır. Əslində, doğru bir yanaşmadır. Mir Səyyaf sonra onu gözəl bir şeir də yazdı. 2003-cü ildə dövlət tərəfindən ziyarətə getməyim təklif olundu. Mən getmədim. Dərgahına gələnmədim, ilahi. Mənə yazsın, qoy mələhlər günahı. Qüdrətinə diz çökürəm, yalvarıram sənə burdan. Qəmli-qəmli dolaşdığım bu yeri də sən özünsən yaradan. Tərtərimin ayrılığı neçə ildir məni didir. Kəlbəcərin bulaqları gözlərimə vaxt gedir. Necə gedim ziyarətə? Erməniyə kəniz olub şaha, xana baş əyməyən gözəllərim. Burada mənim öz yaxamdır, öz əllərim. Necə gedim ziyarətə? Şəhidlərin qayalarda qaltan qanı silinmir. Neçə ildir itkin olan oğulların taleyi də bilinmir. Necə gedim ziyarətə? Göyçə gölü ürəklərdə dil açsa, göyçə gülü barmaqlarda gül açsa, ziyarətdir deyərəm. Çörçöp yox yurt yerində bircə ocaq qalasam, ziyarətdir deyərəm. Qurbanlığı məzahirin öz başına dolasam, ziyarətdir deyərəm. Bulaqların ayağına dizin-dizin sürünsəm, mürtdaş deyib haray çəkən o dağların dumanına bürünsəm, ziyarətdir deyərəm. Ağdam mənim məşhədimdir, Mədinəmdir dəli dağ. Qubatlıdır Məkkəm mənim, Kərbalamdır Qarabağ. Necə gedim ziyarətə? Yüzdən artıq yaşım olub neçə ildə. İki əlim, bir bəlalı başım olub neçə ildə. Necə gedim ziyarətə? Vətənsiz də insan olan insan kimi yaşayarmı deyənlərin nimdaşını geyirəm mən. Millətimə yuxarıdan aşağı baxanların yardımını yeyirəm mən. Necə gedim ziyarətə? Yağlarla haqq hesabı ayırmamış,
yurtsuzların ac qarnını doyurmamış, necə gedim ziyarətə? Bu taliyi verirdin sən məni niyə yaratdın? Dərd üstünə dərd gətirdin, ürəyimi qanatdın. Eşit mənim fəryadımı, naləmi. Neçə ildir qəm kədərə bürümüşəm aləmi. Ürəyimin sevincini, itkin olan balamı ver. Qüdrətinlə xəlq etdiyin yamacımı, talamı ver. Səda göndər bu qəramət yuxusundan ayılım. Təpər göndər içimə, mən də kişi sayılım. Şəhid ruhum bizə olan heyrətini göndər mənə. Sultan bəyin qeyrətini göndər mənə. Sən adilsən, yaradansan, bircə quşa döndər məni. Yoxdan varı yaradan sən, Qarabağa göndər məni. Kəlbəcərə göndər məni. Göndərməsən, göndərməsən, qara daşa döndər məni. Azərbaycan Dəmir Yolları Qapalı Səhmdar Cəmiyyətinin sədri, Milli Məclisin deputatı Məmməd Araz demiş, yəni elinə, obasına, vətəninə gərəkli bir insan, hörmətli Cavid müəllim Qurbanovun təbriklərini çatdırmaq üçün səhniyə Aşıq Şəmşir Mədəniyyət Ocağı İctimai Birliyinin sədr mavini hörmətli Həbib müəllim Misrovu dəvət edirik. Buyurun, Həbib müəllim. Bax, qeyd elədiniz. Mən də Kəlbəcər rayon ağsaqqalı Aşıq Şəmşir Mədəniyyət Ocağının sədri Qəmbər müəllimi, millət vəkilimiz Cavid Qurbanovun salamlarını çatdıram. Və oradan da Səyyah Samanlının yübliyinin keçirilməsində böyük əməli olan Kəlbəcər rayon icra hakimiyyətinin başçısı Adil müəllimə, Kəlbəcər rayon icra hakimiyyətinin komitəsinin ictimaiyyətinə öz təşəkkürümüzü bildirir ki, biz Aşıq Şəmşir Mədəniyyət Ocağı İctimai Birliyində bu işə qoşdular və biz də mütəmadi olaraq Kəlbəcər Ədəm Büyüdünün təbliğində göstərdiyimiz xidmətlərdən biri olaraq Kəlbəcər Ədəm Büyüdünün dəyərli nümayəndəsi, əməkdar müəllim, şəhid atası, gözəl ziyalımız bir Səyyah Samanlının belə yübliyi gecəsində yaxından iştirak etdi. Biz Səyyah Samanlı Aşıq Şəmşir Mədəniyyət Ocağı İctimai Birliyinin fəal idarə heyətinin üzvlərindəndir. Aşıq Şəmşir Mədəniyyət Ocağı İctimai Birliyinin də Kəlbəcər rayon icra hakimiyyətinin Kəlbəcər rayon ictimai siyasi həyatında yaxından iştirak edir. Mütəmadi olaraq Cavid müəllimin seçkilərində vəkil kimi çıxış edir və ölkəmizdə həyatda keçirilən bütün ictimai siyasi proseslərdə bir Kəlbəcər ideyalı kimi, bir vətəndaş kimi öz mövqeyini bildirir. Səyyah müəllim, biz də sizi təbrik edirik. Siz can sağlarınızı, siz dəyərli insansınız, gözəl müəllimsiniz, sizinlə biz məktəblərdə Kəlbəcər rayon 23 sayılı orta məktəbdə işləyəndə dəfələrlə görüşlərimiz olub, dəfələrlə sizin məktəbdə Aşıq Şəmşir Mədəniyyət tədbirləri olubdur. Oradan da siz vətəni sevən, dövlətə sadiq bir əsil ziyalı və əsil Kəlbəcərli və Kəlbəcər Ədəmi Mürcünün gözəl daşıyıcısı və təlubatçısınız. Bir daha təşəkkür edirəm. Mənim üçün böyük şərəfdir ki, düzdü Cavid müəllim sizi özü telefonla təbrik elədi, sizinlə görüşdü, sizinlə öz təbriklərini çatdırdı, amma onun rəsmi təbriklərini də çatdırmaq istəyirəm. Onun adından Kəlbəcər rayon ictimaiyyətinə və sizin bir rəsmi çatdırmaq. Azərbaycan Yazıçılar Birliyinin üzvü şair Müstəyyaf Zamanlıya, hörmətli Müstəyyaf müəllim, sizi Kəlbəcər rayon ictimaiyyəti və öz adımdan salamlayır, sizə ən səmimi hisslərimi çatdırıram. Hörmətli Müstəyyaf müəllim, sizi 70 illik yübliyiniz münasibətilə təbrik edir. Sizə səmimi qəlbdən xoşbəxtlik, can sağlığı, uzun ömür və çox şəhərli fəaliyyətində yeni uğurlar arzularam. Siz hələ gənc yaşlarınızdan bədii yaradıcılığa başlamışsınız. Kəlbəcər Ədəmi Mürcünün zəngin ənənələrinin inkişafı üçün mühüm xidmətlər göstərmişsiniz. Zaman keçdikcə bir sənətkar kimi püxtələşmiş, özünə xas üslubunuz, fərdi intonasiyanız formalaşmışdır. Çoxsaylı kitablarınız, mətbuat səhifələrində dərc olunan şeirləriniz hər zaman oxucular tərəfindən rəğbətlə qarşılanmışdır. Eyni zamanda sizi fəal bir ictimaiyyət kimi də tanıyırlar. Ölkədə baş verən ictimai siyasi hadisələrə dəqiq və vicdanlı münasibətinizlə həmişə seçilmişsiniz. Uzun müddət müəllim kimi də fəaliyyət göstərmişsiniz. Gənc nəslin təlim tərbiyəsində mühüm xidmətləriniz vardır. Təsadüfü deyil ki, sizin əməyiniz dövlətimiz tərəfindən yüksək qiymətləndirilmiş əməkdar müəllimin fəxri adına layiq görülmüşsünüz. Bütün bunlarla yanaşı, əlbəttə ki, sizi ilk növbədə şəhid atası kimi,
yüksək vermək və ehtiramla xatırlayırıq. Bu layiqsiniz. Bu mədədə sizin həyatınız, ömür yolunuz insanlar üçün bir örnəkdir. Hörmətli Müstəyyəf müəllim, sizi bir daha 70 illik yubileyiniz münasibəti ilə səmimi qəlbdən təbrik edirəm. Uca Allahdan sizə can sağlığı, uzun ömür, yaradıcılıq uğurları, növbəti yubileyinizi doğma Kəlbəcərdə qarşılamağı diləyirəm. Dərin hörmət və ehtiramla Cavid Qurbanov, Azərbaycan Dəmir Yolları Qapalı Səhmdar Cəmiyyəti Sədri Millət Vəkili. Sədri, Elahlar Qəmbər müəllimi də səbir təbrikini çatdırmaq istəyirəm. Qəmbər müəllim də sizi ölkəmizin ictimai siyasi həyatında fəal iştirakında görə, Kəlbəcər Ədəm üçün təbrikində xidmətlərində görə Aşı Şəmşir Mərdanın Sura İctimai Birinin təşəkkürnamə diplomu ilə təltif edir. İcadənin diplomu da sizə təklif edir. Səyyab şeirlərinin birində deyirdi: Dəli dağın zirvəsində kahanı özgə yurdun sarayına vermərəm. Bu həqiqət də belədir. Qarı düşmən deyir, arxalı köpək qurt basar. Arxalı köpəyinə arxain olub, ondan ilhamlanıb, Kəlbəcəri işğal edib. Biz Kəlbəcərin təxminən 80 kilometr indiyik. Amma bir həqiqət də var. Mən ölkə başçısı, cənab Prezidentimiz İlham Əliyevə dərin təşəkkürümü bildirirəm öz adımdan və sizin hər birinizin adından ki, sizi bu ağır anda peşman eləməyibdir. Açıq deyim, belə bir saray hələm-hələm şəhərlərdə yoxdur. Alqışlayın, cənab Prezident. Şair həqiqəti yazmalıdır, onda şair olur. Şair həyatın güzgüsüdür. Yalan ədəbiyyata yol tapa bilər. Yalan bir ordunu hərəkətə gətirə bilər. Yalan xalqı yolundan çaşdıra bilər, amma heç vaxt böyük ədəbiyyat ola bilməz. 1962-ci ildə dünyasını dəyişmiş Amerika yazısı, Nobel mükafatı laureatı William Faulkner. Mir Səyyaf nə yazısa, onun mürəkkəbi öz qanı oldu. Cənnət olsa qoşqar, mro, ya kəpəz, Allah oy, ola bilməz dəli dağa bir əvəz. Suyu bizim yerin suyun verənməz. Göllər bizim o göllərə bənzəmir. Tərə dağın ayağına sürünmür. Bənövşəsi küskün-küskün görünmür. Yorğun düşüb arı külə bürünmür. Güllər bizim o güllərə bənzəmir. Gözəllərin yaxasında bəndi yox. Eyhamı yox, işarəsi, fəndi yox. Kəlməsində şəkəri yox, qəndi yox. Allah, dillər bizim o dillər bənzəmir, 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 bənzəmir. Qız hörüyü sənəyinə dolamır. Yar gözləyən küçələri sulamır. Gicitkanı əli yolda dalamır. Yollar bizim o yollara bənzəmir, bənzəmir, bənzəmir. Duman dağın arxasından soyulur. Duman dağın arxasından soyulur. El obası gün çıxanda ayrılır. El obası gün çıxanda ayrılır. 70 yaşlı adam qoca sayılır. Ellər bizim o ellərə bənzəmir. Bənzəmir, vallahi bənzəmir. Ayağımın daş altından qaçmadı. Turaz məni diksindirib uçmadı. Mir Səyyahın ürəyini açmadı. Çöllər bizim o çöllərə bənzəmir, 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 bənzəmir. Sənətinə, şəxsiyyətinə vurğun olduğum
və neçə illi dostum, mən onun Kəlbəcərdən olduğun öz toyunda bir kil bundan qabaq bilmişəm. Allah onun canını sağ eləsin. Böyük məmiyyatla Respublikanın əməkdar artisti Babək Niftəliyevi səhniyə dəvət edirik. Yağış qoyub gəlmişəm, el obası dərbədərim, ata yurdum Kəlbəcərim. Qayasında naxış qoyub gəlmişəm, yamacında baxış qoyub gəlmişəm. Gətirən yağış qoyub gəlmişəm, dərd əlindən bir təhəriyim, ata yurdum Kəlbəcərim. Yurtdaşını yan altında duyurəyim, qismət olmuyor, gedim ora bir deyim. Qol bağlı, yol bağlı neyləyim? İsti suyum xan tərtəriyim, ata yurdum Kəlbəcərim. Qol bağlı,
Sinemdeki yeğirti diyeyim, sinemdeki yeğirti diyeyim ya sesdin. Yapa dünya sensiz kafetliye, bir sen yapa dünya sensiz kafetliye. El obası derbederiyeyim, ata yurdum Kelbecerim. Geleyim ehri mehabbeti, üzüme lelliye döndüm. Geleyim ehri mehabbeti, üzüme lelliye döndüm. Ağzı şekerle bir kadim ay balam, üzüme lelliye döndüm. Ağzı şekerle bir kadim ay balam, üzüme lelliye döndüm. Niye döndü, niye döndü, üzüme lelliye döndü. Niye döndü, niye döndü, üzüme lelliye döndü. Ağzı şekerle bir kadim ay balam, üzüme lelliye döndüm. Ağzı şekerle bir kadim ay balam, üzüme lelliye döndüm. Ağzı şekerle bir kadim ay balam, üzüme lelliye döndüm. Ağzı şekerle bir kadim ay balam, üzüme lelliye döndüm. Bir daha ben de tebrik ederim. Allah təala sizlərə can sağlığı versin. Gün o gün olsun 75 illiyinizi, 80 illiyinizi doğma Kəlbəcərimizdə qeyd edin. İnşallah. Amin. Sağ ol. Əlçan anələriniz var olsun. Təşəkkür edirəm. Sağ olun. Aşıq havası Kərəm gözəlləməsi ifa edir əməkdar mədəniyyətçisi Aşıq Əhliman. Balabanda müşayiət edir alqışlarınızla ibadət. Gözəllik dağlarda taxta çıxıbdı. Gözəllik dağlarda taxta çıxıbdı. Çılpaq qayalarda gül qoxur indi. Gül qoxur indi, gül qoxur indi, gül qoxur indi. Elə çəkilib dirvəyə, ey belə sığınan qarın ceyran balama neyni. A çəkilib dirvəyə sığınan qarın, itir beyazlıq sol xurildi. Halım yamandın, heyli zamandın, a derdin ağrı. Gözəllik dağlarda taxta çıxıbdı, çılpaq qayalarda gül qoxur indi. Çəkilib zirvəyə sığınan qarın itib bəyazlığı soluxur indi. Ay şair, daha nələr, nələr olur? Vay kelli sazla deyil. Güneş öz nurunu ey belə xumar göndərir. Güneş öz nurunu ey xumar göndərir.
göylər qurşağın ey kəmər, göllər tər lambalama neydi? Buludlar yağış ey belənə mər göndərir, adərələr kövrəl vey dolxur indin. Ay el günün, ay şirin dilin, ay bizim elin. Güneş, güneş öz nurunu xumar göndərir, göylər qurşağını kəmər göndərir, buludlar yağışı nəmər göndərir, dərələr kövrəlib, doluxur indi. Ay şair, o dağlara gedə bilirsinizmi, yoxsa yox? Dedi qulağa sorasın da deyilmiş. Belə yorda yaz qəlbimdə mənim qarlı qış. Ay, lələ yorda yaz qəlbimdə ey mənim qarlı qış. Mirsəyya fəsrətənə gətirmir duruş. Balal balamdım, ey piyalamdı, dağ dalalamdı. Elə bizdən etibarlı ey çıxdı qaranmış tər lambalama neynim. Bizdən etibarlı çıxdı qaranquş, gedib yuvasının ey yolxur indin. Ay el günün, ay şirin dilin, ay dərdin ağlıq. Ay önbər duran ey belənə qarlı dağlar, dərdi qəmim olan ey hər zaman ağlar, hər zaman ağlar, hər zaman ağlar, hər zaman ağlar. Orda yaz qəlbimdə mənim qarlı qış, Mirsəyyah həsrətə gətir bir duruş. Bizdən etibarlı çıxdı qaranquş, gedib yuvasını yoluxur indi, gedib yuvasını yoluxur indi. Çox sağ olun, var olun, təşəkkür edirik. Səhv eləmirəmsə, bir iki il səhv eləyə bilərəm. 97 ya 98-ci il idi. Ruhuna qurban olduğum Məmməd əmi, Məmməd Aslan mənə zəng elədi ki, ayaqları müəllim, sabah Cavid müəllimdən bir yerdə Xızıya gedəcəyi. Dedim, xeyr ola. Dedi, dədə Şəmşirə həsr eləmişəm dərədən, təpədən verilişinin bu dəfəki nömrəsini. Telefonda qayıtdım ki, kaş deməyəydim. Dedim, Məmməd müəllim, 4 dənə şeir yazmalıdır. Olmaz ki, botanika bağında çəkək. Biraz sərt, amma hirsin cilovladı. Dedi, yox, Xızıya getməliyik. Səhərsi görüşdük, hörmətli Cavid müəllimlə, Məmməd əminə getdik Xızıya. İnanın, Xızıya çatan kimi maşından düşdü, dedi, bura gəl. O, uca bir dağı göstərdi, dedi, oğul, bura ora görə gəlirəm ki, bu hissə Kəlbəcər oxşayır. İndi qayıdıram Mirsəyyafa. 95-ci ildən 99-cu ilə kimi yaşadığım Suraxan rayonun ərazisində, 12 sot torpağın bir üçüncündə mənə hədiyyə verilmişlər, 4 dənə ceyran saxlayıb. Mirsəyyaf bundan xəbər tutdu. Mirsəyyaf 2 gündən biri nə isə, onda mənə çatmırdı bu his. Bəhanə eləyib gəlir bizə, o sitqanın yanında dayanır, ceyranlarla baxır, söhbət eləyir. Bir gün gördüm, nə az, nə çox, bir qəzəllüç maşın pres gətirib mənə, əkşi, pres, ot gətirib ceyranlara. Və sonradan mənə çatdı ki,
Bu duyğu başqa duyğuymuş. Təbiətə vurğunluq, Kəlbəcərin əsrarəngəz təbiətinin ətrini, o suraxanda neft qoxuyan suraxanı da mənim o dörd ceyranımdan alırdı. Mirsəyyav, sənin 70 illik yubiley günün qardaş mübarək olsun. Sənə ən böyük arzım, istəyim ondan ibarətdir ki, Azərbaycan bayrağı Kəlbəcərdə dalğalansın. Azərbaycan bayrağı Kəlbəcərdə dalğalansın. Və sən ayağın izin ora dəysin. Qazancından çox tüqqanı qadası. Yəhərli atı var, arabası var. Kədəri, sevinci, odu, ədası, 70-in 70-dür əlifbası var. O tor kimi gəldi qardaş, o toran kimi torpaq da, dəniz də yarıldı birdən. Səni 70 illi gözləyən kimi 70 yaş boynuna sarıldı birdən. İl gördün, il gördün qalxanın qılıncın oldu. İl gördün günlərin tiyandan çıxdı. Saçının ağlığı qaxıncın idi, üstəlik 70 də qazaqlar demiş ki, ayə, 70 də bu yandan çıxdı. Kürkə bürünəcək dalanda, tində, hardan başlayacaq, ay Mirsəyyəm, hardan keçəcək? Öz aramızı, üz-üzə gəldiyin gözəllərin də qəlbindən 70 cür ağrı keçəcək. Amma qoy cəmi haqq bilməsin. İndən belə köynəklə eyvana çıxa bilməzsəm, həmən iki gözdür dalınca baxar. Öz aramızdır, öpüşdü kinoya baxa bilməzsən, nəvələr yaşını başına qaxar. Bu yaşa çatanda hamı kövrəlib, neynərsən hamının xoşuna gəlib. Səndən cavanların başına gəlib, ay Mirsəyyav, səndən yaşlıların başına gəlsin, yaşlıların başına gəlsin, mübarək olsun sənə. Bu seygahı çalan oğul mənim tələməm olub. 20 il bundan qabaq, Azərbaycan dövlət mədəniyyət və incəsənət mürəsində. Muğamların hamısı gözəldir, rast şahdır, müdrikliqdir. Amma seygah məhəbbətdir, nalədir. Elə bilirlər seygah təhsə məhəbbət yox idi, həm də oğlu davadan qayıtmayan atanın lal baxışlarıdır. Seygahda nələr yoxdur, nələr yoxdur. Bir şey demək özümə borc bilirəm. Xoşbəxt o yazardı ki, onun yazdıqları nə həyat arasında uçurum yoxdur. Mirsəyyav heç zaman ruhuna qurban olduğum o itkin oğlu, şəhid oğlu məzahiri əldə dəstavuzlayıb heç kəsin qapısına getmədi. Bugünə kimi də hələ kirayənişin yaşayır Qaraçıxır qəsəbəsində. Allah ona ömür verirsin. Onun ünvanı ocağı o gün olsun, Kəlbəcər olsun. Bir dalqışlayın şair ürəkdən.
çaya aşkım, kimə yalvarım mən neydim yara yalvar be aşkım, kimə yalvarım mən neydim yara yalvarım. Təmənnasız götür məni, qulun olum ha ceyranım, belə yerdə çox dayanma, çölün olum ha ceyranım. Bağlamısam belə sarı, aç yaramı belə sarı, uzananda belə sarı, of, əlin olum ha ceyranım. Bir səyyafam saralsam da, baxışından qar alsam da, ax sinədə qar alsam da, belə xalın olum ha ceyranım, ha ceyranım. Neçə ildir günə günə düzürəm, neçə ildir sus qalıb dözürəm, yuxuda sürünüb bulaq gəzirəm, gecələr yataqda dizim qanıyır, aman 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 aman. Səyyaf axtaran gül burda yoxdur, gedən qaytaran dil burda yoxdur. Çantan
Filologiya üzrə fəlsəfə doktoru, dəyərli qələm sahibi, gözəl şair və həm də gözəl dost, mənim neçə illik əziz dostum, aşıqlar demişkən, Adil Cəmil aldı görək nə dedi. Hamımız xoş gördük, həmişə belə gözəl tədbirlərdə olaq. 5 il əvvəl mənlə bu salonda, bu zalda, sizin bu isti nəfəsinizlə üz-üzə yubiley deyək, nə deyək, bir tədbir oldu. Ağır müəllimə təşəkkür edəm bir daha. Ömür doğrudan gedir, amma gözümüz torpaqda qalıb ki, nə vaxt qayıdır. Biz ora qayıtmaqdan onu gözləyirik. İlk növbədə arzu edirəm ki, elə biz doğma yurtda bu təntənəli gecələrimizi keçirək. Və təbii ki, bugün bizim Kəlbəcər ruhunun daşıyıcılarından biri olan, əlbəttə, mən bu yerdə bir söz deyim, Mirsəyyah müəllim haqqında mən çox danışaram, amma müəyyən reqlament var, o çərçivədən çıxmaq istəmirəm, çünki proqram var. Hər bir sənət adamı, hər bir sənətlə məşğul olan insan söhbət ədəbiyyatdan, incəsənətdən gedir, təbii ki. Doğulduğu yerin, yurdun, bölgənin bir ruh daşıyıcısıdır. Bu gün deyirik ki, Kəlbəcər yoxdur, Kəlbəcər torpağı yoxdur, yəni bizim üçün hələlik yoxdur. Da? Amma nə yaxşı ki, siz varsınız, biz varıq, millət olaraq varıq. Yəni, o torpağın üstündəki insanın, insan naminə o torpaqları tanıyırlar. Ola bilər, biz Amerikada yaşasaq, hər hansı bir Kəlbəcərli, Kəlbəcərin həmən o ruhunu özümüzlə aparmalıyıq, aparırıq da. Və bu gündə sənət baxımından, sənətkarlıq baxımından o dediyim ruh daşıyıcılarından biri bu gün Mirsəyyah zamanlıdır. Onu 70 yaşının ışığına yığışmışıq. Mən onu ürəkdən təbrik edirəm. Ona yaradıcılıq uğurları, müfiklər arzulayıram. Can sağlığı arzulayıram. Dərgahına üz tuturam ilahi. Mənə yazsın qoy mələklər günahı. Qüdrətinə diz çökürəm, yalvarıram sənə burdan. Qərib-qərib dolaşdığım bu yeri də sən özünsən yaradan. İllərdir ki, tərtərimin sızıltısı məni didir. Kəlbəcərin bulaqları gözlərimdən axıb gedir. Necə gedim ziyarətə? Necə gedim ziyarətə? Necə gedim ziyarətə? Erməniyə kəniz olub şaha xana baş əyməyən gözəllərim, burada mənim öz yaxamdım, öz əllərim. Necə gedim, necə gedim, necə gedim ziyarətə? Vətənsiz də insan olan insan kimi yaşayanlar deyənlərin nimdaşını geyirəm. Millətimə ağız büzü bəyənlərin yardımını geyirəm. Necə gedim, necə gedim, necə gedim ziyarətə? Şəhidlərin qayalarda qan izini yalasam, ziyarətdir deyərəm. Çör-çöp çıxıb
yurt yerinde bircə ocaq qalasan Allah ziyarətdir deyərəm, ziyarətdir deyərəm. Göyçə gülü barmaqlarda dillənsə, göyçə gülü ürəklərdə güllənsə ziyarətdir deyərəm. İz saldığım çığırlarda dizin dizin sürünsəm, o dağların dumanına bürünsəm ziyarətdir deyərəm. Ağdam mənim məşhədimdir, Mədinəmdir dəli dağ. Qubatlıdır Kəbəm mənim, Kərbalamdır Qarabağ. Necə gedim ziyarətə? Necə gedim ziyarətə? Yüzdən artıq yaşım olub bu illərdə. İki əlim, iki gözüm, bir bəlalı aşım olub bu illərdə. Necə gedim, necə gedim, necə gedim, necə gedim ziyarətə? Bu taleyi verirdinsə, məni niyə yaratdın? Dərd üstünə dərd gətirib ürəyimi qanatdın. Qüdrətinə diz çökürəm, yalvarıram sənə burdan. Qəmli-qəmli dolaşdırım, bu yeri də axı sənsən yaradan. Sultan bəyin qeyrətini qaytar mənə, şəhid ruhun heyrətini qaytar mənə. Sən adilsən, yaradansan, bircə quşa döndər məni. Yoxdan bəri yaradan sən, Qarabağa göndər məni, Kəlbəcərə göndər məni, göndərməsən, Qaradaşa döndər məni. Qaradaşa. Aşıq havası şah sevənib. İfa edirlər Aşıq Şöhrət Kərimov, Aşıq Elburuz Hüseynov. Balabanda müşahidə edir, ibadət Allah verdiyi. Buyursunlar. Gedək bizə sarı bülbül, gedək bizə ay sarı bülbül.
sarı Səyyəf zamanlı haqqında, onun həyat və yarazlığı haqqında məlumat vermək üçün əziz dostumuz, filologiya üzrə fəlsəfə doktoru İlham müəllim Məmmədlini mikrofon qarşısına dəvət edirəm. Buyurun İlham müəllim. Hər birinizə təşəkkür edirəm, Kəlbəcərin söz işığına yığışmışıq. Burada ilk çıxışlardan bir məqam vurğulandı, Kəlbəcər ədəbi mühidi. Etiraf eləyək ki, ayrıca götürülmüş bir rayonun ədəbi mühitinin olması böyük bir hadisədir. Yəni, ədəbi mühitlər tarixən iri bölgələrdə, böyük şəhərlərdə yaranıb. Amma Kəlbəcərin təbiəti kimi onun söz dünyasının da möcüzəsi ondaydı ki, əhalinin az sayına baxmayaraq, mərkəzdən uzaq bir ərazidə yerləşən bu dağlar qoynunda zəngin bir ədəbi mühit formalaşmışdı. Ədəbi mühitin kökü hələ Qarabağ xanlığının dövründən başlayır. Molla Pənah Vakifin yaxın dostu və süd qardaşı olan Ağqız oğlu Piridən başlayan bu söz dünyası 19-cu əsrdə özünü daha kamil bir dövrünə qədəm qoyur. Ağdabanlı qurbanın yaratdığı qurban bulağı təsadüfdən yaranmamışdı. O zamanlar Aşıq Alının və Aşıq Ələsgərin Kəlbəcərlə qohumluğu və söz qohumluğu bu ədəbi mühitin sonrakı inkişafında böyük təkan olmuşdu. Kəlbəcər ədəbi mühitinin ən böyük inkişafı ötən əsrin 50-80-ci illərinə təsadüf edir. Mən bir tarixi məqamı qeyd eləməsəm ədalətsizlik olar. Ötən əsrin 40-50-ci ildə Azərbaycan poeziyasında, ədəbiyyatında çox böyük nüfus sahibi olan, xalqın böyük sevgisini qazanan xalq şairi Səməd Vurğun şöhrətinin zirvəsində olarkən Kəlbəcərə tarixi səfər edir və burada Dədə Şəmşirlə tarixi bir görüş olur. Məhz bu görüşdən sonra Kəlbəcər söz dünyası Azərbaycan ədəbi ictimaiyyətinin üzünə açılır. Və bundan sonra Dədə Şəmşiri ziyarət edən Azərbaycanın tanınan saz söz insanları Kəlbəcərə ayaq basır və bu xəzinədən xəbərdar olur. Mir Səyyab zamanlı da Kəlbəcər ədəbi mühitinin yetirməsidir. Çıxışıma davam etməmişdən öncə şairin avtobioqrafiyası haqqında qısa bir məlumat verim. Yəni onun qeyri-adi bir bioqrafiyası yoxdur, sadə sözlərlə desək, Kəlbəcərin Ağyataq kəndində anadan olub. Gəncə Pedagoji İnstitutunun Dil Ədəbiyyat Fakültəsini bitirib. Mozqaraçanlı, Şurtan kəndlərində müəllim işləyib. Ondan sonra şairin həyatının ikinci mərhələsi başlayır. Ona görə də onun yaradıcılığını da iki dövrə bölmək olar. Kəlbəcərdəki yaradıcılığı Kəlbəcərə qədərki yaradıcılığı və Kəlbəcərin işğalından sonrakı yaradıcılığı. Əgər Mir Səyyab zamanlının yaradıcılığının birinci mərhələsində
məhəbbət və təbiət şeirləri üstünlük təşkil edirdisə, Kəlbəcər işğal olunandan sonra Kəlbəcər ədəbi mühitinin yetirməsi olan Mirzə Səyyəf Zamanlının yaradıcılığında artıq üsyankar bir ruh hökm sürür. Mirzə Səyyəf Zamanlı torpaqlarımızın işğalı ilə barışa bilmir. Etiraf edək ki, bu gün Qarabağ dərdinin, Kəlbəcər ağrısının milli tarixi yaddaşımızda yaşamasına və unudulmamasına əsas təsir göstərən amillərdən də biri Kəlbəcər ədəbi mühitinin yetirmələrinin bu mövzunu zaman-zaman mətbuatın və yaddaşımızın yadına bir daha salmasıdır. Mirzə Səyyəf Zamanlı ruhən üsyankar şairdir. Mən deyərdim ki, mübariz şairdir. Kəlbəcər ədəbi mühitində tarixən heca şeiri aparıcı xətt təşkil etmişdir. Ozan aşıq sənəti üstündə formalaşan bu şeirdə əsasən gəraylı qoşma şeir formaları aparıcı xətt təşkil etmişdir. Lakin Mirzə Səyyəf Zamanlı vaxtı ilə Məmməd Aslanın, Ənvər Rzanın, Adil Cəmilin bu məkanı genişləndirməyi Mirzə Səyyəf Zamanlı yaradıcılığında da eyni prosesləri izləyirik. Mirzə Səyyəf Zamanlı obrazlı deyimin, obrazlı ifadənin böyük ustasıdır. Onun şeirlərinin ana xəttini vətən məhəbbəti, milli düşüncə təşkil edir. Yuxuda sürünüb bulaq gəzirəm, gecələr yataqda dizim qanıyır. Düşünürəm ki, qaçqın ağrısını, yurd ağrısını bundan böyük poetik bir dildə çatdırmaq da mümkünsüzdür. Mirzə Səyyəf Zamanlı konyunktura şairi deyil, təqvim şairi deyil. Etiraf elək ki, Sovet hakimiyyəti illərində yaranan bu təqvim ədəbiyyatı, yəni senzuranın bu xova saldığı vaxtı ilə Kəlbəcər şairlərinə, el şairləri, ara şairləri kimi baxan mərkəzdə, yəni mərkəz deyəndə biz paytaxtı nəzərdə tuturuq, ədəbi birliklər artıq bu böyük söz dünyasını etiraf etməyə məcburdular. Mirzə Səyyəf Zamanlı vətən ağrısını boğazdan yuxarı yaşayan şair deyil. O məzahir kimi oğul itirib vətən yolunda və bu ağrı o demək deyil ki, Mirzə Səyyəf Zamanlı məzahiri ağlayır. O vətən uğrunda şəhid olmuş Azərbaycan oğullarını ağlayır. Mirzə Səyyəf Zamanlının şeirlərində müxtəlif obrazlar, təbiətlər, müxtəlif heyvanlar, cəsur quşlar obraz səviyyəsinə yüksəldilir. Qurda aid Mirzə Səyyəf Zamanlının bir neçə şeiri var. Ümumiyyətlə, dünya ədəbiyyatında, daha çox Türk ədəbiyyatında qurd obrazı, cəsur, vuruşan, qarşı-qarşıya döyüşdən çəkinməyən mərd bir obrazdır və Mirzə Səyyəf Zamanlı da xalqı bu ruhda tərbiyə etməyə səsləyir və yaxud qartal obrazı və digər obrazlar. Süjetli şeirin yeni formalarını yaradan Mirzə Səyyəf Zamanlı bu gün yaradıcılığının müdriklik zirvəsini yaşayır. Mən digər çıxış edəcəklərinin vaxtına çox girmək istəmirəm. Çünki Mirzə Səyyəf Zamanlı o yaradıcı insanlardandır ki, xalq onu yaxşı tanıyır. O sözün üzünə həmişə düz baxır. Qələmə heç vaxt xəyanət eləməyib. Və mən inanıram ki, Mirzə Səyyəf Zamanlı sözün və ədəbiyyatın yaddaşında yaşayacaq sənətkarlardandır. Mən də onun 70 illik yubileyini təbrik edirəm. Bu tədbiri təşkil edən Aşıq Şəmkir Adana Mədəniyyət Ocağı İctimai Birliyinə, Kəlbəcər Rayon İctimai İcra Hakimiyyətinə öz minnətdarlığımı bildirirəm. Çünki dünyada sözdən böyük sərvət yoxdur. Xalqın mənəvi varlığını, milli kimliyini bütün dünyaya göstərən sözdür. Və xalqları yazıçıları ilə, şairləri ilə, sənətkarları ilə tanıyırlar. Və belə tədbirləri Allahdan arzu edirəm ki, Allah bizim milli qürurumuzu, milli kimliyimizi, milli varlığımızı gücləndirsin və biz tezliklə mənfur erməniləri torpağımızdan qovub rədd edək və Mirzə Səyyəf Zamanlının və digər Kəlbəcər şairlərinin yubileylərini doğma Kəlbəcərimizdə keçirək. Sağ olun. Çox sağ olun. Poeziya simvolik həndəsənin bir növüdür.
Lakin bu simvolikaların arxasında ehtiras dayanmırsa, boş söz oyunu var. Poeziya yoxdur. Dövlətlər, sərhədlər yox ola bilər. Amma poeziya yanğısı heç zaman sönə bilməz. 1983-cü ildə dünyasını dəyişmiş Argentina şairi Borges. Bayaq hörmətli Adil müəllim qurd həqiqətindən danışdı. Bilirsiniz, burada Barat Vüsal əyləşib, dəyərli qələm sahibimiz, qələm, yəni poeziyanı dərk eləyənlər əyləşib burada. Şeirdə, istiram əsərində hadisə yoxdursa, apar qaytar. Poeziyamıza hadisəni rəhmətli Əhməd Cəmil gətirdi, can nənə bir nağıldadır. Və bir də poeziya ondan ibarətdir ki, heç kəsin xəyalına gəlməyən bir fikri şair qələmə alır. Siz fikir verin, qurdun qarnında bala olanda insana toxunmur. Nəyə görə toxunmur? Mirsəyyaf görün necə qələm alır. Deyirlər, bətnində bala olanda canavar hərlənmir obaya, kəndə. Az qalsa həftə ilə, aynanda belə qaçıb gözdən itir insan görəndə. Xaraba bir yerdə qabaqlaşsa da iştahdan kəsilir, dəymir insana. Yeməyə nə qədər meyli olsa da, hansı səbəbdənsə toxunmur ona. Niyə meyli getmir insan ətinə, yoxsa qorxur ona bəla gətirə? Qorxur xələl gələr qurd qeyrətinə, qurdun hörmətini hamaq itirə. Bəlkə düz eləyir elə canavar, axı nə bilsin ki yediyi kimdir? İnsanın namərdi, həm də mərdi var. Bu yazıq canavar neynəsin indi? Çox üzlü, vicdansız, şərəfsiz yesə, onlara oxşayar bətnində bala. İsmətsiz, əxlaqsız, qeyrətsiz yesə, ləkəsiz qurd nəzdi gələr zavala. Bir vətən xaini yesə canavar, balası xəyanət edəcək yurda. Yenə yaltaq yesə biri azalar, oylağını satmaq yaraşmaz qurda. Meyli çox arvadlı kişiyə getsə, yalquzaq adını onda itirər. Ərinə xəyanət eləyən yesə, qurdun tarixinə töhmət gətirər. Amandı canavar yemə insanı. İnanılmaz olar qurd həqiqəti. Tamahın güc gəlsə, yeyəndə tanıb. Yoxsa əldən gedər qurd həqiqəti. Qurd həqiqəti. Bax, budur poeziya. İfa edirlər Yasəmən Abbasova, Əhəd Kəlbəcərli. Buyursunlar. Durma.
ne bakırsan yana yana. Allah'ım o gözün kurbanı, evvelki mehabbet kanı. Yandırma Meryem, yandırma Meryem. Dur gel naz ile, naz ile yatalım. Sohbet saz ile, saz ile. Dur gel naz ile, naz ile ayalım. Sohbet saz ile, saz ile. Kaşlı, ne kübriydi ne gözlü. Bu ne kaşlı, ne kübriydi ne gözlü. Təkcə gəlib bu cəhana gözləri. Yaradanım yoxdur səndən xəbər. Yoxdur səndən xəbəri, bayis olub neçə qana gözləri, neçə qana gözləri, gözləri. Elə sanma qocalmısan, getmisən. Ayə ay Mirsəyyab, bu qaməti şəsti olan qocalmaz. Ömür boyu qara xeyirxahlıq etmisən, yaxşılıq da qəsdi olan Qarabağlar demişən qocalmaz. Çox xəzan tək könülləri yaz etdi, hər nə etdin elə bildin az etdin. Ürəyini bir sədəfli saz etdin, zili, bəmi, pəsti olan qocalmaz. Eşqin dərin dəryasında üzürsən, gözəllərdən vəfa iqvət ümürsən. Az işsən də elə gecə gündüz xumarsan, əkişi məhəbbətin məsli olan qozalmaz. Bax, bax, el obanla sevincini bölərsən, el deyəndə sən də deyib gülərsən. Amma qoy bu cəmahat şahid olsun, deməsəm də bilərsən, ay Mirsəyyab, ağalar tək dostu olan qozalmaz. Şimşək kimi taxşına nə deyim? Şimşək kimi taxşına nə deyim? Bilirəm ki, Mirsəyyafa yetişmə.
bilirəm, bilirəm ki, min səyyaha yetişməz. Layiq olar yar, layiq olar, layiq olar şaha, xala gözlərin aman aman. Bedad aman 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 ay canım ay dedəsinin damcı damcı içərdim mənim olsa gözlərinə gözlərdim. Çox sağ olun, var olun. Müsəyyəf müəllim, təbrik edirik. İnşallah 100 yaşınızı qeyd edək. Sağ ol. Təbrik edirəm Müsəyyəf müəllim, 100 yaşını inşallah. Sağ ol bacım, qardaşım, var olun. Təşəkkür edirik. Azərbaycan Yazıçılar Birliyinin Qazax filialının sədri, dəyərli qələm sahibi, gözəl şairimiz Barat Vüsal Qazaxdan Mirsəyyəfi deyib gəlib. Qazaxdan salamlarla huzurunuza gəlmişəm. Birinci salamı şairlər vətəni, Səməd Vurğun ruhu başda olmaqla bütün şairlər göndərdilər. Həm sizlərə, həm yubilyara. İkinci salamı Qazaxda Heydər Əliyev prospektində qoşa heykəlləri ucaldılmış, saç çala-çala təsvir olunmuş ustad və şagird olan Aşıq Ələsgər və Aşıq Şəmsirdən gəlir. Məramı, məqsədi aydın olanların izi də, yolu da, sözü də aydın olur. Məramı, məqsədi aydın olanlar dünyanın bütün qaranlıqlarını aydınladırlar. Məramı, məqsədi bütün olanlar, aydın olanlar milləti, xalqı sevirlər, sevdirirlər, qəhrəman olurlar, şair olurlar, aşıq olurlar, bir sözlə aşıq olurlar. Bizim əziz şair dostumuz Mirsəyyaf zamanlı kimi. Biz ailəvi dostuyuq, qələm dostuyuq. Mənim Mirsəyyaf zamanlıya bir şair kimi, bir insan kimi, bir ailə başçısı kimi, bir şəhid atası kimi, bir azərbaycanlı kimi çox böyük hörmətim var. Və o məni bu tədbirə çağıranda sizi inandırıb ki, mən buraya elə bil ki, qanadlanıb gəldim. Belə bir fikir var. Füzuli deyir ki, şairlər məna əhlidirlər. Məna əhli olanlar isə Allah tərəfindən
demək, məna əhli olanlara lütf ehsan edilmişdir. Özü də elə belə lütf yox. Füzuli deyir ki, lütfün əlası. Çox qəribədir ki, eyni ruhların səsi deyilən bir şey var da, elə deyilmi? Deməli, mən burada fikir verirdim. Kim nə danışırdı, dedim, vay, onu mən deyəcəkdim, onu dedi. Və yaxud ümid elədim ki, Adil Cəmil o qurt həqiqəti şeirini açıqladı, amma orada misal çəkmədi, dedim, mən misal çəkərəm. Amma elə oldu ki, əziz qardaşımız, Ağlar Bayramov gözəl sənətkarımız onu pütə oxudu və nə yaxşı da oxudu. Və təkcə mən bircə fakt demək istəyirəm. Mir Səyyaf zamanlını şair kimi tanımaq üçün, sənətkar kimi qiymətləndirmək üçün təkcə bir şeir var. Mən də əziz şair dostum, səni təbrik edirəm. Şair kimi, insan kimi, yolu, məramı aydın olan bir Azərbaycanlı. Almaniyanın Köln şəhəri, Frankfurt Main, Belçikanın baytaxtı Brüssel, fikir verir, sazın sədası hardan gəlir. İsveçin baytaxtı Stockholm, Novosibirsk, Yaroslavl, Moskva, Tehran, Marneuli, qardaş Gürcüstan və nəhayət sonuncu Alma-Ata və eləcə Respublikanın neçə-neçə səhnəsində qoşa paylaşdığımız sazla sözün vəhdətini birləşdirdiyimiz əməkdar mədəniyyət işçisi Ədalət Dəli Dağlı. Döndərər. Kipriyimdə nəmi quruda bilməz. Fərhadı yanıma gətirən olsa, sinəmdəki dağı əridə bilməz. Talihin üzü gözümə dəymədi ömrün gündüzü şeirə baxa elə ağlayaraq
dünyanın özü of minnətə gəlsə də kirilə bilməz. Dərya daşıdır. İstəyim, qismətim dərya daşıdır. Ayrılıq könlümün qara daşıdır. Heç kim bir səyafı yarıda bilməz. Eşq olsun gözəl şairimizdən. Sevərləri, söz bəşəri olduğu üçün bəşər övladına bu qədər gərəkli görünmüşdü. Türk varlığı üçün həmişə dəyərliyini qormuş və inşallah qoruyacaq olan Məhəmməd Akif Ersoy vaxtı ilə Balkan hərbində tökülən nahaq qanlardan dəhşətə gələrək ulu dərgah qarşısında təmkinini bir anlığına itirdiyindən çılğına dönür. Ağzın qurusun, yoxmusan ey ədli ilahi deyir. Ulluq mərtəbəsinin ucalığına baxın ki, Rəbbinə qarşı söyləyəcəyi yüngülcə küfürdən öncə ağzım qurusun deyə özünü ittiham edir və dolayısıyla Həzrət sözdən imdad diləyir. Sözün öz təbiətini dəyərləndirənlər onun pərvanələri olan əhli qələmlərdir. Möhtərəm qonaqlarımız, dəyərli sözdaşlarımız, elə bu gündə ziyasına yığışdığımız oğlunu ciyərparası vətənə, ömrünü günlü sözə fəda etmiş elimizin, obamızın dəyərli oğlu, yer kürəsinin zümrüd tacı olan ulu Kəlbəcərimizin təbiət sevdalı vətən yurt miskilli, özünün gözəl və insanın ruhunu ofsunlayan, insanın ruhuna mənəvi qida verən dəyərli şeirləri ilə könülləri fəth edən şairimiz zamanımızın ölçülərinə, ölçüsünə sığmayan Mirsəyev zamanlığının 70 illik yübileyinə təşrif buyurmuşuq. 70 yaş gəncliyin ahıllığı, ahıllığın gəncliyidir. Mən heç şübhə etmirəm ki, bu əzəmətli tədbirdə iştirak edən və edə bilməyən hər bir yurtsuz yurtdaşlarımızın ürəyində, qəlbində Mirsəyev zamanlı şəxsiyyətinə pərəstiş olmasın. Hər şey gedir, söz qalır. Hər söz qalmaz, möhtərəm soydaşlarımız. Yaşama qüdrəti olan söz qalar. Mirsəyev müəllimin gözəl şeirləri və o şeirlərdəki vətən-yurt sevgisi bir nümunədir gələcək nəsillərimiz üçün.
həqiqi şairlər üçün ilham sözün iksiridir əslində. Özü gedir, sözü baqi qalır. Böyük söz sərraflarımızdan olan Mirsəyyəf müəllim də bu sıralar fəth etmiş hər zaman hər birimizin ruhumuzda, qəlbimizdə yaşayacaq şairlərimizdəndir. Hər halda ölümsüz sözə ömür tapşıranları xoş alınan. Mirsəyyəf müəllim nə yazırsa özünü yazır. Misraların arasından boylanır, o heç kimi təkrar etmir. Xalq ədəbiyyatını dərindən bilir. Onun bənzətmələri heç kimdə yoxdur. Yuxuda sürünüb bulaq gəzirəm, gecələr yataqda dizim qanayır. Yaxud, şimşək imza attı göyün üzünə, baharın gəlməyi təsdiq olundu. Belə bənzətmələr yüzlərlədir. Onun yazdığı məhəbbət şeirlərinə heç kimdə rast gəlmirsən. Özü deyir ki, mən nə məhəbbət haqqında, nə də vətən haqqında şah əsər yazmamışam. Amma Mirsəyyəf müəllim, girib qılığına hər təzə sözün dilimdə neçə min söz əritmişəm deyən şairdir. Bir də deyir ki, az vaxtım, tox vaxtımdan çox olur. Bircə ona şükür eləyirəm ki, dilənçilik eləməmişəm. Möhtərəm qonaqlarımız, dəyərli sözdaşlarımız, Mirsəyyəf müəllimin öz istəyi ilə Kəlbəcərin aynası olan ulu dağlara, bir dili gödək övladın yalvarışına, üzrxahlığına gedən zaman dağlar incidiyi övladına, hətta övladına ki, dağlara ürəyindən pay vermiş olan bir övladına küskünlük ifadəsi nəticəsində qələmə aldığı belə bir şeir var. Getmişdim ki, ayağına diz çökəm. Getmişdim ki, bu həsrətə çəm çəkəm. Getmişdim ki, ürəyimdən qəm çökəm. Dağlar məni yaxınına qoymadı. Zirvəsinə çəndən pərdə çəkildi. Bulut gəldi, göydən dolu töküldü. Məni gördü, kəhlik daşa büküldü. Dağlar məni yaxınına qoymadı. Daldalandı çiçək məndən, gül məndən. Üz çevirdi, yamaş məndən, çöl məndən. Zümrüt bulaq əsirgədi dil məndən. Dağlar məni yaxınına qoymadı. Bu nə gündür mən düşmüşəm, ay aman. Bəlkə mənim öz ahımdı bu duman. Görüşməyə də qalmadı bir güman, dağlar məni yaxınına qoymadı. Mirsəyyəfin etibarın sınadı, fərsiz oğul olduğuma qınadı. Dağ dağ oldu, söz sinəmdə qanadı, dağlar məni yaxınına qoymadı. Mən də istədim ki, Mirsəyyəf müəllimə deyəm ki, yön çevirib zirvəsinə dağların yalvaraydın, bəlkə gələyin safa. Baxmayaydın hədəsinə dağların yalvaraydın, bəlkə gələyin safa. Baş qoyaydın ayağında daşına, olardı ki inadından daşına. Dolanaydın göllərinin başına yalvaraydın, bəlkə gələ insafa. Göz yaşını güllərinə tökəydin, bulağının dodağından öpəydin. Diz qatlayıb qarşısında çökəydin, yalvaraydın, bəlkə gələ insafa. Sən ki dağlar görüb dözmüsən qardaş, dayanaydın dönməyəydin gerikar. Deyib dərdlərini sən yavaş-yavaş yalvaraydın, bəlkə gələ insafa. Ahım zirvəndəki duman deyəydin, görüşməyə yoxdur küman deyəydin. Rəhmanı dağlara qurban deyəydin, yalvaraydın, bəlkə gələ insafa. Mirsəyyəf müəllim, sizə uzun ömür can sağlığı arzulayıram və 71-ci yaşınızı Kəlbəcərdə keçirməyi arzulayıram. Çox sağ olun, çox var olun. Var olun. Dilkeş bülbül çalır, kamança səndə üzündən tez az pərdəni gözəl fərid. Bahar dilkeş bülbül çalır, kamança səndə üzündən tez az pərdəni gözəl fərid. Başlamışdır çəməndə, hər
gülümlə bir də bir xəndan saxlamışdı bir piyalə çəmən zəhər lalə. Çox uzun deyildir bu həyat oru zülfün qaq boyuz eşkin əkayan. Çox uzun deyildir bu həyat oru zülfün qaq boyuz eşkin əkayan. Eşkin əkayan. Mən çəkərkən eşqə cəfa, sən sürürdün orda səfa, sən sürürdün orda səfa. Mən çəkərkən eşqə cəfa, çox uzun deyildir bu həyat, doğru zülfün at qoyduğu eşqin məkayla. Çox uzun. Ömrüm qəm içində keçibdir mənim. Ömrüm qəm içində keçibdir mənim. Ağarıb saçımda tel qocalmışam. Həm vətən həsrəti, həm bala dərdi. Həm vətən həsrəti, həm bala dərdi. Salıbdır qəlbimə xal qocalmışam. Ömür xatirəyə dönər ya dönməz. İllərin ay Mirsəyyaf izi var xatirələrdə. Keçən əyyamların ötən günlərin dadı var, duzu var xatirələrdə. Xəyala gələnlər nə daddı gəlir, xəyala gələnlər qanaddı gəlir. Baxıram, uzaqdan bir atdı gəlir. Baxıram, uzaqdan bir atdı gəlir. Yolların tozu var xatirələrdə. Yıxdı yengələr əli həsrətin, yapışdı yaxandan əli həsrətin. Ağını uçuran dəli həsrətin, qardaş, ərməz buzu var xatirələrdə. Yanan ocaqların od əmən oldu. Çiçək pərvanəsi çöl çəmən oldu. Bir torpaq dəlisi, bir vətən oğlu, bir səyyahın özü var xatirələrdə, xatirələrdə, xatirələrdə. Hacı bəni, qaytaram, baxşım hanı. Hacı bəni, qaytaram, baxşım hanı. Dəli şimşək kimi, çaxşım hanı. Həmin bir səyyafı gəlindi tanı. Həmin bir səyyafı gəlindi tanı. Ötmür bülbül kimi dil qocalmış ayəm. Ya da
Maral qaçar dağ üstə, bülbül çarbağ üstə. Maral qaçar dağ üstə, bülbül çarbağ üstə. Niyə məndən küsmüsən, dağ çəkirsən dağ üstə. Niyə məndən küsmüsən, dağ çəkirsən dağ üstə. Gitmə, gitmə maralım, nə ki dərdin var. Sözünə bir çıxmasam, gözlərində saralım. Gitmə, gitmə maralım, nə ki dərdin var. Sözümə bir çıxmasam, gözlərində saralım. Sevgim mənə qənd olar, rəqibər işqənd olar. Sevgim mənə qənd olar, rəqibər işqənd olar. Bülbüldə gül bağında bircə gülə bənd olar. Bülbüldə gül bağında bircə gülə bənd olar. Getmə, getmə maralım, nə ki dərdin var alım. Sözümə düz çıxmasam, gözlərində saralım. Getmə, getmə maralım, nə ki dərdin var alım. Sözümə düz çıxmasam, gözlərində saralım. Sənə könül bağladım, çaylar kimi çağladım. Sənə könül bağladım, çaylar kimi çağladım. Mən səni bir duyğu tə yürəyimdə saxladım. Mən səni bir duyğu tə yürəyimdə saxladım. Qara qaşım dini qara, kifriyində mini qara. İnanmasan eşqimə, and içərəm ili qara. Qara qaşım dini qara, kifriyində mini qara. İnanmasan eşqimə, and içərəm ili qara. Eşqim mənə qənd olar, rəqibər işqənd olar. Eşqim mənə qənd olar, rəqibər işqənd olar. Bülbüldə gül bağında bircə gülə bənd olar. Bülbüldə gül bağında bircə gülə bənd olar. Getmə, getmə maralım, nə ki dərdin var alım. Sözümə düz çıxmasam, gözlərində saralım. Getmə, getmə maralım, nə ki dərdin var alım. Sözümə düz çıxmasam, gözlərində saralım. Getmə, getmə maralım, nə ki dərdin var alım. Sözümə düz çıxmasam, gözlərində saralım. Getmə, getmə maralım, nə ki dərdin var alım. Sözümə bir çıxmasam, gözlərində saralım. Filoloji üzrə fəlsəfə doktoru Əlamdar Cabbarlı buyursun. İlk olaraq Aş Şəmşir Mədəniyyət Ocağı İctimai Birliyinə, onun sədri, hamımızın ağsaqqalı əzizimiz Qəmbər müəllimə təşəkkür edirəm, minnətdarlıq edirəm ki, bu cür tədbirləri ərsəyə gətirib. Bu il Ənvər Rzanın yubiley tədbiri keçirilib, Nəsib Nəbioğlunun yubiley tədbiri keçirilib və əlbəttə ki, bu tədbirlər davamlı olacaq. Bu tədbirlərə öz dəstəyini verən bizim əziz millət vəkilimiz Cavid Qurbanova dərin təşəkkürümü bildirirəm. Və əlbəttə ki, Kəlbəcər rayon icra hakimiyyətinin başçısı, hörmətli Aqil müəllimə də dərin minnətdarım bildirirəm. Aqil müəllim, siz qabağa düşürsünüz. Bu cür tədbirlərdə bir neçə dəfə Kəlbəcər ədəbi mühiti ifadəsi işləndi. Bu çox unikal bir hadisədir. Yəni, bəlkə Azərbaycanda deyil, dünyanın heç bir yerində bir rayon ayrıca ədəbi mühit deyil. Və buna da həsədlə və bəzən də özümüz paxıllıqla yanaşanlar da var ki, bir rayon necə olur, ədəbi mühit olur. Mən bu ədəbi mühit anlayışını, ədəbi mühit terminini elmi dövriyyə gətirən və buradan təvəzzəkarlıq edərək onu ifadə etməyən əziz İlham Əhmədliyə və onun da mənim də ustadım olan Şirindi və Alışanlıya da minnətdaram ki, elmi dövriyyə belə bir termin gətirilib, Kəlbəcər ədəbi mühiti və elmi təsdiqini də tapıb. Həmin Kəlbəcər ədəbi mühitinin ən görkəmli simalarından biri də heç şübhəsiz Mirsəyev zamanlıdır. Və bu Kəlbəcər ədəbi mühitinin orijinallığı həm də ondan ibarətdir ki, bu mühitin tanınmış nümayəndələri Qurban, Ağdabanlı Qurbandan tutmuş, Dədə Şəmşirdən tutmuş, Bəhmən Vətənoğlu, Şamil Dəlidağ, Məhməd Aslan, Ənvər Rıza, bugün Adil Cəmil, ən gənclərə qədər heç biri bir-birini təkrarlamır. Baxmayaraq eyni mühitdən çıxıblar, eyni şineldən çıxıblar, amma hamının özünə məxsus bir yolu var, bir xətti var. Hərəsində bir xət güclüdür, birində lirika güclüdür, birində vətən mövzusu güclüdür, birində bayaq dedi, o yumor güclüdür və mən hətta Kəlbəcər ədəbi mühiti adlı bir məqalə yazmışdım və burada bunları şaxələndirmişdim. Tutaq ki, Bəhmən Vətənoğlundan
yazanda Bəhmən müdrikliyi ifadəsini istifadə etmişdim ki, həqiqətən də Bəhmənin şeirlərində bir müdrik var, müdriklik var. Ənvər Rıza möcüzəsi mən yazmışdım, doğrudan da Ənvər Rıza bir möcüzədir. Sücayət əfsanəsi yazmışdım, doğrudan da Sücayət Kəlbəcərdə bir möcüzə kimi dolaşırdı, əfsanə kimi dolaşırdı. Hətta bir cavan oğlan bir istədiyi qıza bir sevgi məktubu yazanda da o məktubun harasınasa bir Sücayətdən bir misra yazırdı. Yəni bu Kəlbəcərlərin həyat tərzidir, şeir onların dünyaya baxışıydı. Və mən orada düşündüm ki, Mir Səyyaf müəllimi necə xarakterizə etmək olar bu mənada Kəlbəcər ədəbi mühitində, onun yolu nədir, onun üstünlüyü nədir? Və mən belə bir ifadə işlətdim ki, Mir Səyyaf zamanlı Kəlbəcər poeziyasının, Kəlbəcər ədəbi mühitinin əyilməzlik simvoludur, mərdlik simvoludur. Mir Səyyafın şeirləri də özü kimi əyilməzdir, sınmazdır. Onun heç bir şeirində bir təmanla görmək olmaz. Heç bir şeirində başqa bir, əksinə o harda bir tənqidi, poeziyaya gətiriləsi bir məsələ var, onu çıxardırlar. Mən birinci ya ikinci sinifdə oxuyanda Mir Səyyaf müəllimin Yenilik qəzetində bir şeiri çıxmışdı, Ulağın Giləyi. Və o həmin o Ulağın Giləyi şeirində Allaqorik dilinən Adil müəllim həmin dövrün çatışmazlıqlarını elə təsvir etmişdi ki, yəni başqa bir söz deməyə ehtiyac yox idi və mən anam onu bizim qonaq otağımızda o yükün arasında saxlayırdı və bugün mən bura gələndə də onu anam bir daha xatırladı və gözləri doldu. Mir Səyyaf müəllim, mən istəyirəm sizi bir 25 il bundan uzağa aparam və vaxtı da nəzərə alacaq. 1994-cü ilin elə bu günlərində Mir Səyyaf zamanlının 45 yaşı olacaq idi, 45 illik yubileyi olacaq idi və mən Mir Səyyaf zamanlının o məşhur şeirini yazdığı Qartala ki şeir yazdı. O Qartalın yaxınlığında Təzə Günəşlidə bir məktəbdə və yenə Mir Səyyaf zamanının dediyi kimi onun bunun nimdaşını geyinə geyinə, onun bunun göndərdiyi yardımları yeyə yeyə 8-ci sinif bir şagirdi idim. Və biz Mir Səyyaf zamanının yubileyini hazırlaşırdı və mən də həm şeir yazdığımı bilirdi ədəbiyyat müəllimim və həm də ki, biraz bədii qiraətlə də belə başım çıxırdı. Təxminən bir 5-6 şagirdə Mir Səyyaf müəllimin şeirlərini verdilər ki, biz oxuyaq və orada ifa edək. Və bilirsiniz ki, 94-cü ilin həmin vaxtları ölkədə çox xoşa gəlməyən hadisələr baş verdi və ona da həm də şükür edir ki, biz o xaosdan gəlib belə bir işıqlı saraylara çıxmışıq və yəqin ki, bir gündə bu işıqlı sarayları bu gəncəllərə verib öz uçuq komalarımıza gedəcək inşallah. Və orada Mir Səyyaf müəllimin mən şeirini dedim, misralar təxminən bəzilər yadımdadır. Üzdü bu dünyadan qalma qal məni, gəl dərdin əlindən anam al məni. Vallah göydən düşən o üç almanı dünyanın varına mən dəyişmərəm, uşaq olmaq istəyirəm. Sən layla çalanda gülə batardım, yuxuda olsa da haqqa çatardım. Xoxandan qorxanda şirin yatardım, insandan qorxuram, yata bilmirəm. Və Mir Səyyaf müəllimimiz o şeyləri deyəndə, o vaxtı bir rəssam var idi. Belə dairəvi bir kağızlarda yazmışdı, necə ki burada Mir Səyyaf zamanlı 70 yazılıb. Mir Səyyaf zamanlı 45 və biz həmin o 5 nəfər o dairəni yaxamıza taxıb Mir Səyyaf müəllimin şeirlərini dedik tədbir boyu. Və tədbir bitəndən sonra digər mənim o dostlarım, sinif yoldaşlarım onları elə çıxartdılar, orada qoydular və evə getdilər. Amma mən onu saxlamışam və 25 ildə o məndədir Mir Səyyaf müəllim. Sağ ol. 25 ildir məndədir və onu da deyim ki, deməli 94-cü ilin oktyabr ayında bu yubiley tədbiri olmadı. Dediyim ki, ölkədə müəyyən başa gəlməz hadisələr oldu və 95-ci il aprel ayının 13-də olub Mir Səyyaf müəllimin həmin yubiley tədbiri. Aprel ayının 13-də arxasında da yazmışam. Mir Səyyaf zamanlı 45. Mən bunu 25 ildir saxlayıram və dünən istədim ki, bunu burada sizə mən bağışlayım. Mən bu cür əşyalara çox qiymət verirəm. Mənə elə gəlir ki, insanın bir ruhu elə bu cür əşyalarda yaşayır, o maddiyyatda yaşamır. Məsələn, mən bəlkə də uzadıram, çox üzr istəyirəm. Mən universiteti bitirən il Vinetka deyirlər, Vinetka şəkil verirdilər. Mən şəkil vermədim, çünki mənim uşaqlıq şəkilim yox idi. Çünki orada bizim uşaqlıq şəkilimiz olmalı idi. Və mən tələbə yoldaşlarımı aldatdım, bacımın oğlu, mən oxşayan bacım oğlunun şəkilini verdim və o həmin Vinetkaya vuruldu. Bu mənada mən düşünürəm ki, deyək ki, mən Kəlbəcərə qayıdacaq, o evlərimizi bərpa edəcək, amma bu dağılmış evlərin o külün arasında mən uşaqlıq şəkilimi tapmayacağım və mənim
itirdiyim ən böyük itki odur. Və Mirsəyyəf müəllim, mən bunu istədim sizə bugün hədiyə edim, verim sizə. Amma indi mən fikrimi dəyişirəm. Burada 500-dən çox insan oturub. Yəqin ki, bunun hamımız pis adam deyilik də, içimizdə əməli salih olan bir adamın Allah səsini eşidəcək və biz Kəlbəcərə qayıdacağıq. Bizim kəndindən sizin kənd çox yaxındır. Ağca kənddən Ağ Yataq baxanda görkür və sizin ya 85 illiyinizdə, ya 90 illiyinizdə mən bunu verəcəm sizə Kəlbəcərdə. İnşallah. Və ona qədər Müsəyyəf müəllim, nə sizin, nə mənim, nə burada oxudan heç bir Kəlbəcərinin ölməyə haqqı yoxdur. Və mənim bir neçə kitablarımın təqdimatında Müsəyyəf zamanlı iştirak edib və axırda özünün şeirini oxuyub. Mən həmin ənənəni davam etdirərək Müsəyyəf müəllim, özümün bir şeirimi oxumaq istəyirəm. Həm də açığı bundan böyük salonlarda mən şeir oxumuşam, amma bu qədər Kəlbəcərini mən inanmıram ki, bundan sonra bir də tapam, mənim əlimə keçə və mən onlara şeir oxuyam. Və Kəlbəcərlərlə deyilə şeir dili ilə danışmaq yaxşıdır. Məncə səhərdən mənim danışdıqlarım heç bəlkə o qədər də anlaşılmadı. Bizim əziz millət vəkilimizin seçki kampaniyasında mən həmişə iştirak edirdim və mənə söz verəndə Cavid müəllim deyirdi ki, sən ancaq şeir deyinə. Yəni Kəlbəcərlər şeirlə daha yaxşı bir-birini başa düşür. İstəyirəm bir tərəfə üz tutam. Şəfər durur. Hasar durur qarşıda. Həsrət məni yaman vaxtsız qocaqdı, inanmışdım, vüsal durur qarşıda. Yavaş-yavaş haqlayıram əllini, o da ola ya olmaya, bəllimi. Bilirəm ki, tapmayacam həllini, yaman çətin misal durur qarşıda. Hələ kefimizin çağ vaxtlarıdır, hələ üzümüzün ağ vaxtlarıdır, hələ canımızın sağ vaxtlarıdır, ağrı durur. Azar durur qarşıda. Hələ bəxtimizin xoş günləridir. Bir də gördüm bu xoş günlər əridi. Hələ öbürümüzdə iş günləridir. Şənbə durur, bazar durur qarşıda. Yavaş-yavaş ömrün gülün dadı yox. Bir də gördüm bu ocağın odu yox. Yekə-yekə danışmağın adı yox. Ölüm durur, məzar durur qarşıda. Ölüm sözü hardan düşdü dilimə, neçə dəfə əli dəyib əlimə. Bu bir sıralar Səməd Vurğunundur. Ölüm sözü hardan düşdü dilimə, neçə dəfə əli dəyib əlimə. Qürbət eldə can vermərəm ölümə, qürbət eldə can vermərəm ölümə. Kəlbəcərə güzar durur qarşıda, Kəlbəcərə güzar durur qarşıda. Sağ ol. Əlamdar müəllim, çox sağ ol. Dəyərli çıxışınıza görə var olun. Rəvana qızımızı bir daha dəvət edirəm səhnəyə. Şur təsnifi. Düzü
desin məni düzül qara siz qurban kəsin söhbəti yarın nəvələrə əyləşib burada.
Elşad və Rəşad Samanlı. Buyursun bu fidan balalar. Anaların laylasının dəyişməsə məhzudu Adısını təkədəşdi, böyüdüsdə körpün rozunu Laylasını elə desin, körpəlikdən layla olsun qanına Bələyində təpər gəlsin, ürəyinə, sümüyünə, canına Balam desin, doymaq olmaz qadından, Allah sən qoysun Baş dövməti gətirəm Laçqın köşkün adında balam layla alayla Balama qurban açalar Balam gedib Qarabağda qələbəyə əl çalar Layla dedim yatarsan Bir bayrağın kölgəsində muradına çatarsan Balam layla alayla Balama qurban təpələr Balam gedib düşmənin yuvasına ödələr Torpaq balam, odaq balam, yurt balam Ol yurdumda qurt balam, balam layla alayda Gecə gündüz üstündə yarpaq kimi əsərəm Balam yaltaq olmasa, quzu qurban kəsərəm Balam layla alayla Dədə baba yolunu mən qoruyub saxlaram Azərbaycan qızıyla balamı adaqlaram Mübariz ol, ya təbriz ol, fərid ol Yurd yuvana valid ol Balam layla alayla Anasından olan günü torpaq töksün silah qoysun analar Körpəsinin bələyinə böyüyəndə o uymasın Onun bunun boş vədinə kələyinə Bəstəkarlar bəstələsi Qarabağın cəngisini Nəqarətdə saxlasınlar Zeyrin nəfəsini Layla bitsin körpə yatsın Yuxuları Koroğlunun cəngisinə boyansın Oyananda körpələr Qarabağın cəngisinə oyansın. Halaldan halaldır duzu, çörəyi, Abul həya İsmət Kəlbəcərdədir. Axtar axsaqqalı, gör ax bilçəyi, İnsanlığa hörmət Kəlbəcərdədir. Tarixin izi var lal qayasında, Danışdırsan olar dil qayasında, Görən necə bitir gül qayasında, Gözəlliyə heyrət Kəlbəcərdədir. Zirvədə şəmşir var qurban atası, Məmməd yanıq kərəm dağlar butası, Süzəvətin ahı ərişə çatası, Əvvəl kimi hikmət Kəlbəcərdədir. Yaranmayıb qəmkeş kimi bir aşıq, Bəhmən də, Şamil də, yurda yaraşıq, Ola bilməz başqa söhbət danışıq, Bu mənəvi sərbət Kəlbəcərdədir. Əməyin zəhməti silinib getməz, O yurda məhəbbət tükənib bitməz, Adı bir səyyafın dilindən itməz, Qucalıq şan şöhrət Kəlbəcərdədir. Eşq olsun! Sağ olun, sağ olun. Allah gözünüzə çıraqlasın, ay Pərviz. Sağ olun, bala. Niyazi Kəlbəcərli. Kəlbəcər ədəbi mühitinin fəalı. Buyur, xahiş edirəm. Əziz qonaqlar, möhtərəm dostlar, hörmətli tədbir iştirakçıları, Misəyyaf zamanlının 70 illik ömür yoluna həsr olunmuş gecədə bu möhtəşəm sarayda xoş gördü sizləri deyirəm. Hər vaxtınız xeyir olsun. Hər vaxtınız, hər anınız xoş və mənalı keçdi. Harda Kəlbəcərin el yığınağı varsa, zamanından, məkanından aslı olmayaraq, harda Kəlbəcər məclisi varsa, orada ulu ozanlarımızın, ustad aşıqlarımızın, şairlərimizin, müqəddəslərimizin ruhu başımız üstə dolaşır. Onların ruhu şad olur. Bəli, bugün də məhz burada onların ruhu başımız üstə dolaşır. Qoy, bugün də onların ruhu şad olsun. Bu günləri hər bir insan mənəvi qıdaya ehtiyac duyur. Bu günləri bu möhtəşəm sarayda
bu sayda insana qida almaqda şərait yaradanlara, bugünkü tədbirin əsiyə gəlməsində əziyyət olanlara ayrı-ayrılıqda dərin təşəkkürümü bildirirəm. Elimiz obamız pərən-pərən düşüb, amma min ilin başında bir dəfə yığışır. Az-az görürük, ancaq tədbirlərdə görüşürük. Allah bu el obanı var eləsin. Aqil müəllim, mən ilk dəfədir ki, sizin qarşınızda çıxış edirəm. Və sizi bir həmyerli eloğlu kimi sevirəm. Öfürəm, bağrıma basıram. İcra başçısı kimi də sizin bariz nümunə olaraq dövlət qulluğunda xidmətiniz göz qabağındadır. Var olun deyirəm. Eləcə də hörmətli millət vəkilimiz Cavid Qurbanova təşəkkürümü bildirirəm. Allah can sağlığı versin bizim dəyərli ağsaqqalımız Qəmbər Şəmşiroğluna. Həbib Misirova dərin təşəkkürümü bildirirəm. Bu günləri o həqiqətən dayanmadan Kəlbəcərin tarixi keçmişinin itməməsi yolunda əziyyət çəkir. Var olun deyirəm hər birinizə. Bu günləri mən Misəyyəf zamanlının oğlunun, ciyərparasının döyüş yoldaşı kimi çıxış edirəm həm də. Bu günləri mən də üzgünəm, Misəyyəf müəllim. Sanki sizin üzünüzə baxmağa xəcalət çəkirəm. Özümü günahkar sayıram. Amma onu da deyirəm ki, ey evlad itirən ata-analar, qoy düşmən görməsin göz yaşınızı. Ey torpaq uğrunda şəhid olanlar, qəbrlərdə qoymuşuq başdaşınızı. Bəli, bütün şəhidlərimizin, itkin düşən oğul və qızlarımızın başdaşları bizim qəlbimizdədir, Misəyyəf müəllim. Misəyyəf müəllimizdə heç vaxt şəhid atası olduğunu biruzə verməyibdi. Amma onun ürəyində, qəlbində nələr çəkdiyini Hidayət Elbisalı bizlərə, Misəyyəf müəllim. Çox sağ ol, var ol. Şər də bitər əkiləndə, dolan deyil töküləndə, vəsməsi çox çəkiləndə, qaş nə çəkir, mən bilirəm. Yaxın dostu dardasına, söz söyləmə daldasına, düşəndə dil bəlasına, baş nə çəkir, mən bilirəm. Dərd içində boğulanda, gözündən yaş sığılanda, yurt yuvası dağılanda, quş nə çəkir, mən bilirəm. Bərəkətsiz, bucaqsızlar, yağ damanda ocaqsızlar, yazda, yayda ocaqsızlar, qış nə çəkir, mən bilirəm. Misəyyəfin qəlbi duman, oy, aman qürbət eldən aman, qəribliyə düşən zaman, daş nə çəkir, mən bilirəm. Daş nə çəkir, mən bilirəm. İnşallah növbəti yaşınızı Misəyyəf müəllim, doğma Kəlbəcərimizdə, Ağyataq kəndində, demirəm belə əzəmətli saray olsun, bir qaya kölgəsində keçirək. Təşəkkür edirəm diqqətinizə görə. Misəyyəf müəllimə can sağlığı, yeni-yeni yaradıcılıq uğurları arz edirəm. Yazım müəllim, çox sağ ol. Aşıq Yaşar Məhərrəmov aldı görək nə dedi. Qasırğan yələn bora bürsə Dağlar qasırğa bora bürsə Zirvənin ətəyə endirə bilməyiz gələ bürmür Elə kökünün üstündə bitən balıdır Tüfən qoldıqlara sindirə bilməz Lay lay
dağları qasırğa boran bürüsə, zirvəni ətəyə endirə bilməz. Kökünün üstündə pitan palıdır, tıpan qoltuqlara sindirə bilməz. İlahi verifdi qisməti, payı. Sel daşıb gəlməklə aparmaz çayı. Bayquş ulartısı, qarğa harayı. Qartalın səsini sındıra bilməz. Qəfəsə girsə gövhər pazdanar mı əyyamı dürsə, milyonlar yığılıb yerdən üfürsə, günəşi göylərdə söndürə bilməz. Əziz tamaşaçılar, möhürbəndi qaracı havasında demək istəyirəm. Etibar yolunda yandı alışım, ölürəm haray, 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 ay dağlar. Mərdin ey hamına ey belə qurbandı başım, namərd bir səyyaf dindirə bilməz belə mənim ədim. Belə mərdin ey hamına ey haraya belə qurbandı başım ay qadağa. Namərd bir səyyafı haray dindirə bilməyiz. Düzlük mənliyimdir, həm də daş qaşım.
Eytivar yolunda yandı alışım. Mərdin eyhamına qurbandı başım. Namərd Mirsəyyafı dindirə bilməz. Əlbəttə dindirə bilməz. Var olun, təbrik edirəm. Çox sağ olun. Bu möhtəşəm təntənəli yubiley gecəsinə çox böyük əmək sərf etmiş, diqqət göstərmiş, bütün komandasını bu işə sərf etmiş Kəlbəcər rayon icra hakimiyyətinin başçısı, hörmətli, saygılı, dəyərli ziyalımız cənab Aqil Məmmədova yekun sözü verilir. Hörmətli tədbir iştirakçıları, hörmətli qonaqlar, əziz kəlbəcərlilər, xoş gördük, hər vaxtınız xeyir olsun. Və Kəlbəcər ədəbi mühitinə, eyni zamanda 70 illik bir ömür səyahətinə gələrək şərəf verdiyimizə görə hər birimizə təşəkkür edirəm. Mirsəyyaf zamanlı haqqında burada ziyalılarımız, yazarlarımız çox gözəl sözlər danışdı. Mən çox vaxtınızı almaq istəmirəm. Mirsəyyaf zamanlı ixtisasca müəllim olub. O gözəl peşəsinə görə Cənab Prezident tərəfindən 2012-ci ildə Əməkdar Müəllim fəxri adını almışdır. Və bu gözəl peşə ilə məşğul olmasınla yanaşı Mirsəyyaf zamanlı eyni zamanda bədii yaradıcılıqla da məşğul olmuşdur. O biri yazarlarımız kimi Mirsəyyaf zamanının da 93-cü ilə qədər yazdığı əlyazmaların çoxu işğal altında qalıb mənfur qonşularımız tərəfindən məhv edilmişdir. Bəziləri burada yoldaşlar onun yaradıcılığını bir neçə hissəyə böldü. Doğrudan delədim. Məcburi köçkünlük dövründən sonra Mirsəyyaf zamanlı daha başqa bir məhumda yazmağa, yaratmağa başladı. Bəli, Mirsəyyaf zamanlı gözəllik tərənnümçüsüdür. Amma həyat bizə elə bir, belə deyək də, bir yeni həyat bəxş elədi ki, bəzən o motivləri dəyişməyə məcbur oluruq. Və eyni zamanda sonrakı yazılarında ən çox vətənpərvərlik mövzusunda, milli mənəvi dəyərlərimizi qoruyub saxlamaq mövzusunda çoxlu yazıları var. Mən onun çox kitabları var. Axırıncı Ana Laylası kitabı haqqında bir o şeiri oxumuşam. Çox məni duyğulandırdı və o haqda bir neçə gəlmə fikrimi demək istəyirəm. Mirsəyyaf zamanlı deyir ki, Ana Laylası bizim milli mənəvi dəyərlərimizdir. Ay hörmətli analar, bacılar, bu Ana Laylasını unutmaq olmaz. Əgər biz öz körpələrimizi o ana laylasınla böyütsək, bəli, gənclərimiz vətənpərvər ruhda böyüyəcək. Vətənimizi unutmayacaq. Şair, bəli, bax bu gözəl töhfələrlə Azərbaycan ədəbiyyatını zənginləşdirmiş, onun da özünə məxsus bir payı olmuşdur və bu baxımdan da 2002-ci il tarixdə Azərbaycan Yazıçılar Birliyinin üzvü seçilmişdir. Mirsəyyaf zamanlı, bəli, pedaqoji fəaliyyətini dedik, yaradıcılığını dedik və eyni zamanda bilirsiniz ki, həm də o 45 ildən artıq müddətdə dövlət qulluğunda çalışmışdır. Və son, haradasa bir 7 ilini məktəb direktoru vəzifəsində işləmişdir. Bütün bu fəaliyyəti dövrə həm yaradıcılığına məşğul olmuş, həm gənc nəslinin tərbiyəsində yaxından iştirak eləmiş, öz töhfələrini vermişdir. Mən biraz bu günkü tədbirin çərçivəsindən biraz kənara çıxmaq istəyirəm. Bayaqki çıxış edən yoldaşlar da bu saray haqqında bir neçə kəlmə söz dedilər. Mən eyni zamanda bura toplaşan kəlbəcərlərimiz bunu dəfələrlə eşidiblər. Onlar bu hadisələrin şahidi olublar. Burada digər rayonun qonaqları da var, rayondan olan qonaqlarımız da var. Bir daha bildirmək istəyirəm ki, Kəlbəcər cəmaatı son dövrlər olmazı müsibətlərini görüblər. İstər mühasirə dövrü, istər müstəqilliyimizin ilk illəri və məcburi köçkünlük dövründən bu günə qədər bu 27 il müddətində keçirdiyimiz həyat tərzi bizə çox şeylər öyrətdi. O zamanlar, mühasirə dövründə olduğumuz zamanlar da başımıza gələn müsibətlər göz qabağındadır. O 5 il müddətini həmişə səksəkəli yaşamışıq. Əzizlərimiz gözümüzün qarşısında qətlə yetirilib.
köçkünlük günü və ondan bir neçə il sonra müstəqillik günümüzün ilk illərində başımıza gələn müsibətlər də hansı kitabdansa oxumamışıq. Onların hamısını canlı şahid olmuşuq. Və bu hadisələr keçdikdən sonra, təbii ki, Ulu Öndərin gəlişindən sonra, ölkədə sabitlik yarandıqdan sonra Azərbaycan dövləti inkişaf etməyə başladı, qüdrətlənməyə başladı, dünya dövlətləri arasında özünə layiq yer tutmağa başladı və bu gündə bilirsiniz ki, Azərbaycan dövləti bölgədə bir söz sahibinə çevrilir. Bugün bu bölgədə beynəlxalq layihələrin həyata keçirilməsi ancaq Azərbaycan dövlətinin razılığından həyata keçirilir. Biz buna dəyər qiymət verməliyik və eyni zamanda bu məcburi köçkünlük dövründən sonra bu günə qədər Azərbaycan dövlətinin məcburi köçkünlərə göstərdiyi diqqət qayığını unutmamalıyıq və məcburi köçkünlərlə yanaşı yerli əhalində Azərbaycan vətəndaşlarının da rifahının yaxşılaşdırılması ilə əlaqədar dövlət rəhbəri əlindən gələn hər bir şeyidir. Və hər birimiz şahidik ki, təkcə 2019-cu il tarixdə Azərbaycan vətəndaşlarının sosial rifahının yaxşılaşdırılması üçün cənab prezident dəfələrlə sərəncam və fərmanlar imzalayıb və minimum haqqını artırıb, minimum pensiyaları artırıb 2 dəfə. Problemli kreditlərin həllini o borçları dövlət öz büdcəsindən ödəyir. Şəhid ailələrinə bir dəfələr 11 min manat vəsait ödənilib bütün respublika üzrə. Bu böyük bir rəqəmdir. Tələbələrin təqaüdləri artırılıb. Məcburi köçkünlərin vahid aylıq müavinəti 50% qaldırılıb. Bu az bir rəqəm deyil. Dövlətimizin gücü var ki, iqtisadi vəziyyəti yaxşılaşıb ki, cənab prezident də bu addımları atır. Gəlin baxaq. Amma bu dövlətimizin bu cür güclənməsi, ölkəmizdə olan sabitliyin bu vəziyyətdə olması təbii ki, bu bayaqları dediyik düşmənimizin kürəyində əli olanları təbii ki, narahat edir. Və bu səbəbdən də bu sabitliyi pozmağa çalışan, bu getdikcə iqtisadi gücümüzün artmasına mani olmağa çalışan qüvvələr çalışırlar ki, təzədən bu ölkəni parçalanmağa, qruplaşmaya, gətirib çıxartmağa sövq edirlər bəzi qüvvələri. Və son zamanlar, mən fürsətdən istifadə edib bəzi məqamları da diqqətinizə çatdırmaq istəyirəm, son zamanlar sosial şəbəkələrdə yazılan xoşagəlməz yazılarla bağlı bir münasibət bildirmək istəyirəm ki, yəqin ki, çoxlarınız izləyirsiniz. Bəzən elə yazılara rast gəlmək olur ki, mən düşünürəm, görəm bunların anası, bacısı, evlərinə gələn gəlin, körpə uşaqları yoxdur mu ki, bunlar ağzına gələn belə bir yazıları verirlər. Bunlar hamısı bir məqsədə xidmət göstərir. Ona görə də hər birimizdən xahiş edirəm ki, bu sabitliyin qorunub saxlanmasında, dövlətçiliyimizin qorunub saxlanmasında həməşə birliyimizi nümayiş etdirməliyik. Kəlbəcər cəmaatı dövlətin keçirdiyi bütün siyasi tədbirlərdə həməşə öz mövqeyini bu günə qədər yüksək səviyyədə bildirmişdir və inanıram ki, indən sonra da o sədaqətliliyini, o etibarlılığını bundan sonra da göstərəcəkdir. Bayaqları mən görüşdə də qonaqlarla vurğuladım və burada çıxış edən yoldaşlar da dedi, bu günə qədər məcburi köçkünlər üçün 100-dən artıq qəsəbə tikilib. Və o qəsəbədə hər bir sosial obyektlər tikilib istifadəyə verilib. Bax, bu cür mədəniyyət sarayları tikilib, məktəblər tikilib, bağçalar tikilib, tibb məntəqələri tikilib, yanından mühafizə depoları tikilib və s. və s. Amma gəlin araşdıraq, baxaq. O 100-dən artıq tikilən qəsəbənin hansında bu cür möhtəşəm bir saray tikilib verilib. Mən o vaxtı, bilirsiniz ki, bu qəsəbənin açılışında mənim dövrümə düşmüşdü. Mən çox yaxından iştirak eləmişəm. O vaxtı baş nazirin müavini Əli Həsənov mənə bir söz vurguladı ki, cənab prezidentin tapşırığıdır, burada möhtəşəm bir saray tikilməlidir. Və o dedi ki, ona görə bu möhtəşəm saray burada tikilir ki, Kəlbəcər cəmaatının bəyək, o ədəbi mühit sözü tez-tez vurgulandı. Və dövlət rəhbəri tərəfindən də bu diqqətdən kənarda qalmayıb. Kəlbəcərin bu günləri 22.650 ailəsi var. O 22.650 ailənin hər biri bir mədəniyyət evidir, bir mədəniyyət sarayıdır. Və ona görə bu saza, sözə bağlılıqlarına görə məhz bu saray
Kəlbəcər qəsəbəsində tikilib Kəlbəcərlərin ixtiyarına verib. Və biz bu günləri bu cür tədbirlərimizi keçirməkdə artıq çətinlik çəkmirik. Bu günləri hər hansı bir tədbir keçiriləndə çox fəxrlə deyirik ki, bəli, keçirək. Və çünki dövlət bizə bu cür mədəniyyət sarayı tikib verib ki, öz belə deyək də bu sahədə keçirilən tədbirlərinizi keçirəsiniz, yaddan çıxartmayasınız və s. və s. Hörmətli tədbir iştirakçıları, bu Müsəyyəh müəllimin 70 illik yubileyi ilə əlaqədar təxminən 1-2 ay bundan qabaq bir söhbət oldu. Mən bu söhbəti işləndə çox şad oldum və təbii ki, bu tədbirin keçirilməsi üçün həm bir vətəndaşlıq borcumuzdur. Bu tədbirin yüksək səviyyədə keçirilməsi üçün əlimizdən gələni etməyə, həm də yubilyarın özünün belə deyək, qazandığı, tutduğu yol bunu bizi sövq etdi ki, bu işə biraz çox ciddi yanaşaq. Çünki Müsəyyəf zamanlı həm gözəl insandır, həm gözəl dostdur, gözəl ailə başçısıdır, gözəl müəllimdir, şəhid ailəsidir, şəhid atasıdır. Bütün bu müsbət keyfiyyətlərə görə bilirsiniz, insanın içindən gəlir ki, mən də bu iş üçün nəsə bir töhfə verim. Və o münasibətlə də çalışdıq ki, bu tədbir yüksək səviyyədə keçirilsin və bu tədbirin keçirilməsində təbii ki, həmişə olduğu kimi biz bütün belə deyək də, tədbirlərimizin çoxunda həmişə Aşıq Şəmşir Mədəniyyət Ocağı İctimai Birliyinin bir yerdə tədbirimizi keçirmişik və həmişə olduğu kimi onlar bizə bu tədbirlərin keçirilməsində yaxından köməkliklər göstərmişdilər. Mən onları da yaddan çıxartmıram və ona görə də bu yaxından etdikləri köməkliyə görə Kəlbəcər ictimai siyasi həyatında bizə yaxından dəstək olduğuna görə Aşıq Şəmşir Mədəniyyət Ocağı İctimai Birliyinin rəhbərinə, o birlikdə çalışan bütün əməkdaşlara öz təşəkkürüm və minnətdarlığımı bildirirəm. Və bu tədbir keçirilməsinlə əlaqədar hörmətli millət vəkilimiz iki dəfə zəng eləyib, danışmışıq. Və bu gün səhər-səhərdə bizim bir telefon əlaqəmiz oldu. Bu tədbirlə keçirilməsinlə əlaqədar bir neçə sual verdi. Vəziyyət necədir, nə cürdür, nə cür bir problem yoxdur ki, və s. və s. İndi bilirsiniz, o son axşam, dünən axşam gəlib Moskvaya getmişdi. O da istəyirdi ki, bu tədbirdə gəlsin, iştirak eləsin, öz ürək sözlərini özü desin. Ancaq vəziyyət iş o qədər çoxdur ki, o gələ bilməməlidini çox təəssüfləndi. Bildirdi ki, nə mümkündür Müsəyyəh müəllimin tədbiri yüksək səviyyədə keçməlidir. Və təbii ki, öz dəstəyini, köməyini də əsirgəməyib. Axşam Qəmbər müəllimlə zəhləşdik. Qəmbər müəllim daha doğrusu özü zəng elədi. Mən hiss elədim ki, Həbib Müsirov da oradaydı, səsini eşitdim. O, Müsəyyəf zamanlı ilə əlaqədar çox, bilirsiniz də, Qəmbər müəllimdə biraz o yumora meyillik var. Çox gözəl sözlər danışdı və Müsəyyəf zamanlı haqqında öz fikirlərini dedi. Təbii ki, dedi, mənim də təbriklərimi Həbib müəllim çatdırdı. Eyni zamanda mənə də dedi ki, xahiş edirəm, mənim də təbriklərimi Müsəyyəh müəllimə çatdırasan və salamlarımı ora toplaşan Kəlbəcərlilərə çatdırasan. Yəni, burada bunları deməkdə məqsədim odur ki, həm Aqsaqqalımız Qəmbər müəllim, həm millət vəkilimiz bu tədbirin keçirilməsinlə əlaqədar öz narahatlıqlarını, elə deyək də, öz fikirlərini daim bizə bildirirdilər. Mən bu tədbirin keçirilməsində əmək olan hər bir kəsə təşəkkür edirəm. Və bu günləri Müsəyyəf zamanlığının 70 illik bir həyatına səyahət etdik. Ora bir baxış keçirdik. Bir anlıq da olsa Kəlbəcərə də getdik, qayıtdıq. Və burada musiqiçilərimiz əyləşib. Müğənnilərimiz var, aşıqlarımız var. Müsəyyəf zamanlığının sözlərinə həsr olmuş sözləri bizim diqqətimizə çatdırdı. Bizi mənən rahat etdilər. Mən bunlara görə də onlara öz təşəkkürümü bildirirəm. Eyni zamanda bu tədbiri gözəlləşdirən o hissələri çox məharətlə, o gəvə naxışı kimi, o ilmələrlə bir-birinə hörüb bağlayan hörmətli Ağalar müəllim haqqında demək istəyirəm. Ağalar müəllimi
Elə başa düşürəm ki, təqdim etməyə heç bir ehtiyac yoxdur. Ağalar müəllimi haqqında hər kəs yetərincə bilgiyə malikdir. Bu, yaşadığımız bu 3 saat anı elə bütövləşdirdi ki, elə gözəlləşdirdi ki, adam doğrudan da yəni bu 3 saat burada oturduğumuzu hiss etmədik. Bu baxımdan bu zəhmət çəkib Bakıdan bura gəldiyinə görə, bu yubiley gecəsini gözəlləşdirdiyinə görə, mən ağalar müəllimə bütün Kəlbəcərlər adından çox sağ ol deyirəm. Hörmətli tədbir iştirakçıları, bu tədbiri biz təbii ki rəsmiləşdirmişik. Bu tədbirin keçirilməsində əlaqədar Sərancan imzalamışıq, təşkilat komitəsi yaratmışıq. Və Mirsəyyəf zamanlının Kəlbəcərin ictimai siyasi həyatında göstərdiyi bizə dəstəyə, fəallığa görə onu Kəlbəcər rayon icra hakimiyyətinin fəxri fərmanı ilə təltif edilmişik. Eyni zamanda düşündük ki, bu yubiley ərəfəsində Mirsəyyəf zamanlıya Allaha şükür onun heç bir nəyə ehtiyacı yoxdur, heç bir şeyə ehtiyacı yoxdur. Amma nəsə qaydada bir hədiyə almadı. Bu təşkilat komitəsi də, digər yoldaşlar da çox təkliflər verdi ki, neyiniyək, nə alın? Yoldaşların çoxluğu belə bir qərara gəldi ki, televizor dünyanın bir pəncərəsidir, belə deyək də. Həqiqətən də elədir belə götürəndə. Yəni o televizor indiki zamanda, indiki dövrdə Allaha şükür elə bir yüksək texnologiyalarımız var ki, elə inkişaf eləyib ki, dünyanın hər bir yerindən o televizor vasitəsilə yəni məlumatlar ala bilirik. Düşünüb dedilər ki, bəs elə televizor daha gözəldir, iş otağına qoyar, oradan şair kimi dünyanı seyr edir. Və biz də o qərara gəldik ki, bir televizor alaq və Mirsəyyəf müəllim eyni zamanda hər də o televizora baxanda bu yubileyi bir xatırlasın. Ona görə də yəni o karoqqa gəlib ora qoyulanda düşünəsiniz ki, görən o karoqqanın içindəki nədir? Bunu bər başından deyirəm ki, hər kəs bilsin. Və təbii ki, mən indi Mirsəyyəf müəllimi təbrik eləyəcəm və sözümün sonunda hamı kimi bütün Kəlbəcərlər kimi, mən də bir başçı kimi danışmıram, bir Kəlbəcərli kimi danışıram. Həməşə o torbağa qayıtmaq arzusundan yaşayırıq. Və burada dəfələrlə təkrarlandı ki, Mirsəyyəf müəllim sizin yoldaşların bir qismi dedi növbəti yubileyinizi, bir hissəsi dedi ki, belə deyək də, ad gününüzü və s. və s. Həqiqətən adam bilmir ki, hansı müddətə desin onu. Yəni, gün də desək uzaqdır, ay da desək uzundur, il də desək biraz çoxdur. Yəni nə qədər tez mümkündürsə, tanrım cənab prezidentə güc versin. Bu dünyanın təlatümlü, qarışıq dövründə bu siyasi müstəvi üzərində bir qələbə çalsın. O qara məftur əlləri erməninin kürəyindən götürsün və müharibəyə qalsa Azərbaycanla Ermənistanın gücünü müqayisə eləmək bu gün mümkün deyil. Bəli, o qara əllər götürülsə, biz torpağımıza tezliklə qayıdacağıq. Və onu da o birliyimizi nümayiş etdirməklə, bizi aramıza o toxumun səpilməsinə, onlar o xarici dövlətlər görsün ki, bu birliyi parçalamaq mümkün deyil. Biz o dövlətimizin, dövlət rəhbərimizin ətrafında nə qədər sıx birləşsək, o dünya dövlətləri görəcək ki, bəli, bugün Azərbaycana batmaq qeyri-mümkündür və o bizi qələbiyə daha çox yaxınlaşdıracaq. Mən də arzu edirəm ki, mən demirəm, Mirsəyyəf müəllimin ad günü olsun, yubileyi olsun. Arzu edirəm ki, nə qədər tez mümkündürsə, o torpaqlara qayıdaq, biz bu cür gözəl tədbirlərimizi öz doğma yurdumuzda keçirək. Bəli, bu doğma yurt Azərbaycanın hər bir qarşı bizim üçün doğmadır, əzizdir. Amma doğulduğumuz torpağın öz təsiri var, öz yeri var. Bunu danılmazdır, yəqin ki, hər birimiz məndən razılaşarsınız. Mən də arzu edirəm ki, indən sonra və eyni zamanda Mirsəyyəf müəllimin özünün iştirakından, bunun da növbəti bir ad gününü, doğum gününü, yubileyini mi, indi hansına düşər? Tanrı bizə qismət eləsin, orada sizlərlə bir yerdə keçirək. Diqqətinizə görə sağ olun.
Aylar, illər içində ötüb keçdi gəncliyi. Heç olmayıb həyatda rahatlığın, dicliyin. Şeirsiz keçən gün, ay qardaş, varlığında heçliyin, şeirinlə bahar ömrü, qış ömrü yaşamsan. Bar vermiş ağac oldum, budaqların budandı. Varlığına göz yumdu, o gizlədi, budandı. Sənin bu dərya səbrin dağ boyda dərd udandı. Dərdinə dözə-dözə daş ömrü yaşamsın, daş ömrü yaşamsın. Talan olmuş bostanın uraları səndədir. Dağ dağ olmuş dağların, ay mirsəyyaf, sıraları səndədir. Dağ dağ olmuş dağların, sıraları səndədir. Dünyanın sağalmayan yaraları səndədir. Sən bir ömür içində beş ömrü yaşamsın, beş ömrü yaşamsın. Bəzən vaxtın boş keçib ömrü hədər vermişsən. Bəzən gül dodaqlara şən nərmələr vermişsən. Səndən sevinç umana həsrət, kədər vermişsən. Bir gözəl yanağında yaş ömrü yaşamsın. İnadınla dağları yumuşaldıb mum elədin. Fikrini, düşüncəni sağlam toxum elədin. Ağaq bağ varaqları qapqara şum elədin. Əkşi sən əkinci taleyi xış ömrü yaşamsın. Səni ömrün yolunda çox ölümlər haqladı. Amma nə əqidən sarsıdı, nə inamın haqladı. Çətin gündə qolların torpağı qucaqladı. Çətin gündə qolların elini, obanı qucaqladı. Ayaqda sürünmədin, ey baş ömrü yaşamsan, baş ömrü yaşamsan, baş ömrü yaşamsan. Buyur. Bu möhtəşəm məclis bir nəfər üçün deyil, təkcə mənim üçün deyil. Bu Kəlbəcər ədəbi mühitinə, Kəlbəcər poeziyasına, Kəlbəcərin qələm əhlinə qoyulan hörmət. Bu hörmətə görə icazə verin Milli Məclisin deputatı, elimizin, obamızın gözəl oğlu Cavid müəllimə minnətdarlığı bildirim. Ailəmiz adından, öz adından, şeir sevənlərin adından. Aş Şəmşir Yaradcılıq evinin sədri Qəmbər Məhər, Məhli Qəmbər müəllimə öz minnətdarımı bildirim. Sədrin müavini, bizim bu gözəl oğlan, həbbə öz dərin minnətdarımı bildirim. Çox ürəklə, çox zəhmətlə yanaşdı. Sağ olsun, minnətdarım. Və icazə verim, Kəlbəcər oyun icra hakimiyyətinin başçısı, hürmətli Aqil müəllimə öz minnətdarımı bildirim. Bir aydır ki, Aqil müəllim bu işdə başqa, heç bir sənədi, başqa işi yoxdur. Ancaq bu işlə məşğuldur. Aqil müəllim, Allah var eləsin sizi. Minnətdarım öz adımdan, şeir sevən adamlara, insanlar adından, poeziya sevənlər adından minnətdarımı bildirirəm və icra hakimiyyətinin zəhmət çəkən işçilərinə, xüsusilə Fərqanə xanıma minnətdarımı bildirirəm. Allah var eləsin sizi. Çox sağ olun. Vaxtınızı çox almayacağım. Onsuz da şeirlər eşidilib, yaxşı söhbətlər olub. Bir iki Kəlbəcər, sözümü Kəlbəcərlə qutaracağım. O, ağalar çox da heyləsən, mən o tərəfə aparım, köyünə nəzərdən çıxa bilməzsən. İnsanın ruhu cavandır. Mənim ruhum hələ cavandır. Ya şötsə də ruhun diləyi eşqdir ancaq, eşq ateşi varsa can əldən düşə bilməz. Bir. Eşqdir, hər nə vaxt desən yarlar. Aysa. Sevən 90-ında hələ cavandı, sevməyən qoca 30-ında da. Əndər gəlsin. Yaşın nə fərqi var? Yaşın nə fərqi var, bəli. Şair, tarixdə şairlər var ki, bircə misrası ilə tarixə düşürədən müxtəlif bu adam şair. Xalq şairi var, 50 dənə kitab var, onu bir misrası xalqın qəlbində yaşamır. Zeyd Əbülqasım birin, bir daha dedi, bir misrası var Nəbatinin. Uta
utanıram bunu sana deməyə. Dərdin xəstə cana gəlsin, gəlməsin. Abra bax, həyyə bax, ismətə bax. O demək deyil, mən səni görmək istəyəsəm hara gəlir. Deyir, utanıram ki, mən xəstəyəm, dərdin gələ, mən xəstə canımda dərdə düşər. Yahya Bədilqəm deyirdi ki, axdı eynim yaşı, döndü sellərə, yar içən sulara qarışarım ola. Aşqalı deyirdi ki, ölüncə gözlərəm səni. Belə misraların sayını çox artırmaq olar və elə kəlbəcərləri götür, kəlbəcərdən deyim mən. Rəhmətli Yaqub deyirdi ki, əsli yandı, kərəm yandı, kül oldu. Mən elə yandım, külüm də yandı. Əyyub deyirdi ki, Əyyub yazırdı ki, təbii sularla yumaram sənə, suyun gözlərimi qarasındadır. Ənvərzə rəhmətli, əritmişəm ürəyimi yağını, ay batanda çıraq olsun dağlara. Bu yıl Kəlbəcər yazarlar, hamısı burada, əksəriyyəti buradadır. Mənim onun hamısına hörmətim var, fəqanı var, məhəbbət var. Elşən Əzim bir qıfıl şeir yazıb. Onlar başqa şeir yazmasa bəsdir. Elə bir şeirlə tarixə düşdü və o bir yoldaşlar da onu kimi. Və adını çəkmədim yoldaşları, o şairlərin hamısından. Üzür istəyirəm və bu vaxtınızı dedim çox almayacağım. Biraz kədərlə çox yükləndiniz. Mən istəyirəm bunu sizdən çıxar, sizdən kədəri çıxardım. Yaz məni dəftərin sağ vərəqinə. Yanına hazırlıq dərsinə gəlim. Könül dəftərinin ağ vərəqinə, zamanı qaytarım tərsinə gəlim. Vurma cədvəlini bilməyən canım, bir aya su kimi içərəm cəbri. Dünya ilə bir ola şöhrətim, şanım, yaddan çıxararam cəfanı, cəbri. Acığın tutanda küncə qoy məni, zamanın həsrətin evini yıxım. Saxlasan neçə ay o küşdə məni, gözümün altından mən sağa baxım. Dərsini bilməsəm şillələ məni, barmağının izi üzümdə qalsın. Bir elə baxışla güllələ məni, qanım əllərinin xınası olsun. Açılmaz inteqral verilsə mənə, nə çətin həll olar, nə qalıq qalar. Müxtəlif yollarla həll olsa, yenə sonu məhəbbətə bərabər olar. Sağ olun. Və mən Kəlbəcərə vurğun bir insanam. Kəlbəcərə vurğun bir adamam. Kəlbəcərdə gəzdiyim cığırlar da bugün yadımdadır. Hansı daş hardaydı, o da yadımdadır. Mən güman eləyirəm, mən iki Kəlbəcərə gedəcəm. Rəis mənə bugün bir sual verdi ki, şah əsərimi yazmışsan. Dedim, yox. Dedim, məhəbbət şah əsər, dedim, onu da yazmamışam, məhəbbət aid. Özünə dedim ki, mənim yazılmamış şah əsərim səni. Kətana ya ağa köçürüm səni. Göz yaşım, mürəkkəb, kirpiyim, qələm götürüm, varağa köçürüm səni. Bu da şah əsər deyil. Bir də Kəlbəcərə, vətənə, torpağa şah əsərim yazmamışam. Və yorulmuşsunuz, bilgə şehrindən qutardım. Adamların arasında söhbət gəzir. Ayda torpaq alan var. Bilmirəm ki, bu söhbətdə nə qədər həqiqət var, yalan var. Heç inanmaq istəmirəm düzü belə söhbətə. Ola bilməz bizimkilər tamah salsın ayda olan sərvətə. O alınan torpağın kimə çatır görəsən, haqq hesabı, parası. Ayda torpaq almaqla sağlanır mı kimsənin yarası? Axı ayda bələdiyə nə də torpaq şöbəsi var. Bəlkə torpaq şöbəsinin göydə aya ulduza da hökmü var. Bilirəm ki, gedəni çox çətindir saxlamaq. Amma o da yaxşı olar, o gedəni bəri başdan yoxlamaq. Yaltaqları, Qarabağı satanları qoyman aydan torpaq alsın. Sonra orada olanları bizim kimi dərdə salsın. Toxunmayın öz xalqının yanında üzü qara olanlara. Qoy gedib ayaq çıxsın, bəlkə üzü ağara. Bir dəhşətli bəla da var. Rüşvətxorlar getsə aya, ay təmizdir, müqəddəsdir. Onda ayda nöqtə qədər qalmayacaq abur həyə. Tutun, kəsin, burada qalsın pis əməllər. Ey, kimlər aya getsə əgər törənəcək görünmələr. Bircə ondan qorxuram, gedib ayda sürüşdürək torpağı.
Sonra orada olanların okuyanına gəlsin bir də soralım. Allah ondan saxlasın. Ayda torpaq sürüşsə, bəs onda kim biləcək gedib, kim hara düşsə. Qoy kim hara gedir, geçsin, qismət olsa mən özüm Qarabağa gedərəm. Kəlbəcərə gedərəm. Kəlbəcərin çılpaq Qaradaşını bu dünyanın ən qiymət sərvətinə vermərəm. Sağ olun. Qohum qardaş ocağına yığışdı. Mübarəkdir ocaqdaşım, Mirsəyyaf. 70-ə də yetmək özün axışdı. Mübarəkdir 70 yaşın, Mirsəyyaf. Toz almasın ürəyinin aynasın, gür şəfəqlər üz gözündə oynasın. Ömürgün yoldaşın qazançasın qaynasın. Azalmasın aşı, xaşı, Mirsəyyaf. Biz bu yerdən gedər olduq, qalanlara səlam olsun. Bizim üçün xeyr dua, qılanlara salam olsun. Yunus Həmrə deyər sözü, yaş doludur iki gözü. Bilməyən nə bilsin bizi, bilənlərə səlam olsun. Kəlbəcər cəmaatına səlam olsun. Naxçıvanlar demiş, yəni dihı. Sağ olun, salamat qalın. Allah amanında.